Bizimlə bərabər keçən Ramazan bir yerdə olub dünyasını dəyişənlər var. Allah onlara qəni-qən rəhmət eləsin. Uca Allah bu gözəl vətənimizi qorusun. Əmin-amanlığımız, müstəqilliyimiz daimi olsun. Uca Allah ordumuza güc-qüvət versin. Şəhidlərimizə qəni-qən rəhmət eləsin. Uca rəbbimiz, rəhbərimiz İlham Əliyev cənablarını qorusun, işlərlə müvəffəq eləsin, uzun ömürlər bəxş eləsin. Həqiqətən də baxın, gözəl bir fayda ilə başlayaq. Fəliyəhmədi saim. Deyil orucdan İnsan Rəbbinə şükr etsin ki, bu oruc nemətinə görə. Çünki bu oruc neməti, bu Ramazan ayı günahların bağışlanma sünədi, böyük bir fürsətdir. Həmçinin bax Ramazan artıq nədir? Bu gün 14-cü orucumuz. Deməli sabah artıq Ramazanı yarıladı. Yəni insan bilməlidir ki, bu fürsət ayı artıq nədir? Vidalaşmağa hazırlaşır. Ona görə də kim yaxşı aməllərdə indiyə qədər, yəni yaxşı aməl davam edirsə, artırsın. Amma kim yaxşəmalıda değildisə Rəbbinə qayıtsın. Yenə də nədir? Fırsətdir. Ona görə ki Ramazan ayı həqiqətən də bir fürsətdir insanın ömründən keçib gedir. Artıq nədir? Baxın, sona gəldi. Yəni biz Ramazan ayında yenə də hələ də Rəbbimizə həmd olsun fürsət var. Altı nə demiş Quran-Kərimdə? Əyyəmə mədudat. Yəni sayılı günlər. Sayılı günlər tez keçib gedir. Necə keçdi bu 14 gün hiss etmədi. Artıq Ramazanın yarısıdır. Artıq 2 həftə qalıb. Düşünün nə deməyidi bu? İldırım sürəti ilə keçib gedir. Nə demiş Peyğəmbərimiz? O qulun burnu yerə sürtdürsün. Burnu yerə sürtdürsün. Burnu yerə sürtdürsün. demiş də Ya Rasulullah, kim deyir Ramazan ayında Ramazana yetişər və bağışlan Ramazan ayına çıxar və o ney edir? Bağışlanmaz. Yəni yarısına çatmışıq, yenə də nədir? Fırsət var. Sən nə zaman Rəbbinə qayıtsan, Rəbbin səni qəbul edir. Nə zaman tövbe etsən o yenə qəbul edir. Yəni günahların nə qədər də olsa yenə də qəlbin sərtləşsə belə və günahın çox olsa belə uca Allah nə deyir? Ya ibadiyya allazin asrafu ala anfusihim öz nəfslərinə günahlarla zülm edən qullarım. La taqnatu min rahmatillah. Allah rəhmətindən ümidinizi üzməyin. Innallaha yaghfiruz-zunuba cemiə. Yəni yenə də fürsət var önümüzdə. 2 həftə qalıb böyük bir fürsət qalıb. Yaxşı əməl edənlər daha da artırmalıdır yaxşı əməllərini və yaxşı əməllərdə tənbəl olanlar və yaxud da ki Ramazanı dəyərləndirməyənlər önümüzdə yenə də nədir? Möhtəşəm bir fürsət var. Yetər ki insan Rəbbinə tərəf qayıtsın. Bu gün dünənki mövzumuzdan sonra dinləyicilərimiz çox deyirlər ki, o sehrcadan da danışmalısa dedim inşallah vaxt olsa. Amma bu günki mövzumuz nədir? El-aynü haqqun. Yəni Gözdəymə haqqdır. Yəni bu təcrübə ilə də sübut olunan bir şeydir. Bəziləri bunu qəbul etmirlər, necə ola bilər deyə. Allahın yaratdığı kainatda hər bir şeydə bir hikmət var. Biz bəzisini başa düşürük, bəzisini nədir, başa düşmürük. Ona görə göz nə demək idi? Gözdəymək əsas gözdəymə həsəd anında olur. Sanki deyir, insanın gözündən, nəfsindən çıxan bir oxdur deyir. Həsəd etdiyi insanın eyniyə ox o ona saplanır. Bəzən ona fayda və bəzən zərər verər. Bəzən zəif toxunar deyir. Əgər o insan özünü qorumazsa, yəni o insana o gələn ox açıq hədəftədirsə, ona yapışar. Nə açıq hədəf nə deməkdir? Yəni səhər axşam zikirləri yox, gündəlik zikirlər yox. Deməli sən hədəfdəsən. Yəni düşünün ki, bir nətər ox atır, o taxtanın önündə, hədəfin önündə heç bir şey yoxdur. Deməli ox nə edəcək? Mahir atıcıdsa ox ondan vuracaq. O da insanın o həsədinə görədir. Yəni amma niyədir? Hədəf taxtası edirsən özünə? Yəni əgər özünü zikirlərlə, dualarla qorumursansansa, səhər axşam zikirlər nə üçündürsə, elə qorunmaq üçündür. Ona görə də mütləq onun təsiri vardır. Yəni bu elə bir diş silahdır ki, deyir, təsir göstərir. Bəzən də ola bilər ki, deyir, sən özünü qoruyursansansa, o silah onun özünə qaydadacaq. O atdı o özünə qayıdacaq. Həqiqətən də belədir. Çünki bu insanın nəfsindən çıxan bir şeydir. Yəni Quranda, peyğəmbərimizin hədislərində, hətta bunun gözün haqq olmasına İslam ümməti icma edib. Yaxı kim desə ki, o zaman göz dəymə yoxdur. O zaman da yaxşı Fələq surəsi nə deyəcək? "Əmin şerrin hasirin izə hasəd." deyənək deyə, həsədkarın həsədindən sənə sığınıram. Həsədindən necə sığınırsan? həsəd etməsindən. Deməli bunun təsiri var ki, sığınırsan da həsədindən. Təsir olmasa, həsətdən niyə sığınasan ki? Sığınmaz o, o zaman absurd olar. Sığınırsan ki, deməli onun sənə təsiri keçməsin. Ona görə bu surə, Al-Falaq surəsi müsəlman onu səhər axşam niyə oxuyur? Və ya namazlardan sonra belə gəlib vacib namazlardan sonra belə insan onu oxuyur. Və xüsusən süb namazından sonra 3 dəfə, e, məğribdən sonra 3 dəfə. Ona görə ki, o insan nəyinə qorunur? Baxın Ayşanamızdan gələn hadisdə deyik: "Əmranın Resulullah sallallahu əleyhi və səlləm peyğəmbərimiz mənə əmr etdi ki, ən yestərqa ən yestərqa minəl-ayn. Gözə qarşı rukyə oxuyun. Nə deməy idi rukyə oxumaq? Gözə qarşıan yəni, İxlas, Fələq, Nas surələrini oxuyun gözdən qorunmaq üçün və ya zikrlər çox alın. Həmçinin peyğəmbərimiz sallallahu əleyhi və səlləm yanında bir cariyə gətirdilər. Deyirlər ki, "Vucuhuha safa." Yəni üzü deyir qap qara idi deyir. Bilin ki, gözdəy dedi ki ister qulağa ona ruqye edin fa in biha nazra ona gözləyib ola bilər insan gözəlliyinə görə hansısa bir əməlinə görə ona görə də bəzən də gözdəymə insanı ölümə qədər aparabilə. Bu da Allahın qədəridir. İnsan məsəl diyək ki yol gedir, xəstəlikdən ölür, qəza keçir ölür, gözlənd ölür. Hər bir şey səbəbdir. Üstəyə necə gözlənd ölə bilər? Necə yol gedəndə yıxılıb ölürsən? Qədərdir. Bu da ola bilər özünü qorumasan. Necə ki buyurub Peyğəmbərimiz Cəbir ibn Abdullahdan gələn hədisdə: "Əksərmə yamutu min ümməti ba'da kitabillahi və qada'i." Də Allahın kəzəbə qədərindən sonra ümmətimdə ən çox nədən öləcək insanlardır? Gözləyimədən. Hətta buyurub "Əl-əyn" göz deyil, insanı kəbrə dəvənlədir, qazana salar" deyir. Yəni həmçinin, yəni baxın, bu gözləyimə məsələsi, yəni o insanın həsədinə ortuya çıxa bilər və yaxud da ki birdən-birə təəccüblənə bilər. Buna gözəl nimətdir deyə. Yəni gözündə onu böyüdür. Ona görə də nədi? Bəzən də ola bilər ki insan görmədən belə ona vəsf edəllər, onun nəfəsi nəfsi keçər. O da olur. Ona görə hər zaman zikr, dua və bir də bərəkət diləməyi. Baxın, gözməyi barəsində Allah da Quran-Kərimdə buyurur: Qələm surəs 51-ci ayə. Deyirən oxumuşdu və eyyakadullazina kəfru layizliqunə kebabsarim lamma seməu zikr. Onlar Quran oxuyanda gözləri ilə sən gözlərini bəraldı baxarlar, dir həsətdən kim məhkəmə müşriqləri. Və yəqulun belə deyirlər, innəhu la məcnun. O dəlidir. Ona görə amma burada bir incəlik var. Gözləmə haqqdır, amma bunu vəsfəsiyə çevirmək olmaz. Bəziləri artıq hər şeyi vəsfəsiyə çevirir. Yəni qorxu. Hər bir problemi gözləməyə bağlıdır. Hər bir xəstəliyi gözləməyə bağlıdır. Yox, bu belə deyil. Yəni bu özü xəstəlikdir artıq. Hər bir şeyi gözləməyə bağlamaq, xəstənəli gözləyidir. Xəstənəmi təbiib şeyidir, olur. Yəni hər bir şeyi, hər bir sıxıntını, hər bir problemi gözləməyə bağlama olmaz. O gözləmə həmişə olmur, olur hansı hallarda olur. Kimisininlə yanında danışanda olur, birdən onun nəfsi keçir. Ona görə də nədir? ə olur amma ki bunu mütləq vəsvəsəyə çevirməyin. Bizim imanımız nədir? Allah buyurur Qurani-Kərimdə, Rasulullah hədislərində haqqdır. Amma biz bir şeyə iman gətirmişik ki, Allaha sığınmaq bütün qorunmalar üçün yetərlidir. Yəni sən qəlbini Allah'a bağlayandan sonra, ona təvəkkül edəndən sonra heç bir şeydən qorxma. İstər həsəd həsəd edən olsun, gözü keçsin, sən səhər axşam zikrlər edirsənsə gün ərzində İmanın güclüdürsə, çoxlu dua edirsənsə, qəlbinə Allah etmad etmisənsə, zikr edirsənsə sənə toxunmayacaq. Ona görə peyğəmbərimiz sallalləm əvvəlcədən deyir, qorunmağı buyurur. Yaxşı eləcül ayin. Qorunmaq necədir? Soruşurlar, yaxşı danışsın. İndi qorunmaq necədir? Hə, bu iki halda olur qorunmaq. Birinci, yəni sənə gözü dəyən şəxsi bilirsən kimin gözü dəyib. O hiss edir, necə olur? Məsələn deyək ki son dəfə onunla görüşdük, bir dənə məsələdə danışdıq. Yəni bir Allah bərəkət duası etmədi. Deyək ki, yeni mini almısan, evlənmisən, hətta bir nemət əlinə gəlib, onun yanında danışdın, onun da nəfsini keçdi, gözü dəyidi. Olur belə. Bilinirsə, onu peyğəmbərimə sallam bunu buyurub, necə ki, sahabelərdə olmuşdu bu hadisə. Der həmin insana deyir: "Əgə, indi düzdür, e, zamanımıza desən sənin məni gözün keçib qiyaməti qopardar." Mən mən niyə mənim gözüm kessin ki? Amma burada əyib bir şey yoxdur, yəni. Peyğəmbərimizə səhasəm sahabəyə dedi bunu. Bir sahabədə üstün ola bilər yox. Mənim bir e, Türkiyədə yaşayan bir dostum var. O deyir ki, belə bir hadisə oldu məndə. Amma yenə mən mə evmə gələndə qoxumub. Diyim ki, dəstəmaz al aldırdım dəstənamaz, o su ilə sonra yuyundum deyə Peyğəmbərimizin buyurduğu kimi. Dedim amma burada incəməli bir şey yoxdur. Yəni göz haqqıdır. Nə deyirsən məsələn həmən insana? Necə-necə hocam? Həmən insana deyirsən ki, Aha. bir su, su qabı verisən, deyirsən bu su ilə üzünü yu, Hı -hı. əlini yu bir qabın içərisinə. Hı -hı. Əlini yu, üzünü yu, həmən suyu sonra özünün başından tökürsən sən öz başından. Ondan sonra o göz insandan keçir. Ha, Bunun bunu kim deyib? Bunu Peygamberimiz sallallahu əleyhi və səlləm deyib. Yəni bunu bilirsənsə, amma bilmirsənsə və ya bilsən də kime desən, <laughs> "Gəl bu nələ qırığın qiyamət suları indi zamanımızda." Amma buna normal baxmaq lazımdır. Ola bilər insan bəzən insan özünə göz keçir, öz gözü dəyir. Deyək ki, yeni bir paltar alıb keçir güzgünün önünə. Bəh, bəh, bəh və özün o qədər tərifli, özünə dəyir. Ona görə bərəkətində demə, "Allahım sən bərəkətlə." Peygəmbərimiz məşallah Allahın istəyi ilə Lə havlə və la quvvətə illə. Bilə. Güc güclə sahibi Allahdır. Allahım bərəkət ver. İnsan görsən ki, məsəl üçün insanlar deyə keçir hansı kimisə evinin yanından deyə ki, məsəl üçün gözəl evi var. Bərəkət et. Bərəkət duası elə. Falan kəsin evinə bax. Nə Allahın qismət etdiyi evdir. Sən öz nemətlərini düşün. Demək ki, Allahın bərəkətliyi ilə, ya ən azından ki, la havlə və la quvvətə illə ilə. Allahın gücü qüdrəti ilə olub. Məşallah, Allahın istəyi ilə olub. İnsanlar artıq bir-birinə bərəkət duası etməklə belə xəssislik edirlər. Bu göz, həsəd zamanımızın ən çox problemidir. Peyğəmbərimiz, yəni deyir ki, əgər bilmirsənsə, əlbəttə ki, o başqa cürdür. Bil bilirsənsə, kiminsə gözü dəyib, necə ki demişdi buna, Əmir ibn Rəbi anı gözü dəyimişdi kimə? Səhl ibn Hüneyf sahabəyə. Onlar, e, yəni e, bu baş verir. Təbuktə baş verir, yəni isti bir vaxtda yuyunarkən, yəni hamısı sahabelərdir. Yəni bədənin yarısını yuyunur. İnsanlar bir yerdə olundu, kişilər yuyunurlar deyək, haraca gedəndə yuyunarkən dərisi dey o qədər ağ-aqbaq ağ, idi. Ərəblər çoxunda nədir? Yəni qarayanız oğulu, əsmər dillər. O qədər dərisi ağ idi ki, dedi ki, mən belə bir dəri həyatımda görməmişəm. Baxın. Sanki deyir, yəni e, qadın dərisi kimi O səhabi üzüsü üst düşdüdir quyun içinə deyəndə Yunan yerə. Sonra gətirlər onu, qaldırırlar. Peyğəmbərimiz deyir ki, sallallahu əleyhi və səlləm, kimisə bu barədə fikriniz var? Yəni dedilər ki, ən son Amr ibn Rabiya belə söz demişdi. Çağırdı Peyğəmbərimiz onu, ondan biraz sərt danışdı. Dedi, bir-biriniz qardaşınız, nə öldürürsünüz deyir. Əllə bərak də, deyərdi ki, Allah sənə bərəkətli eləsin. Baxın. Ən azı o doğsa idi gözləyəcəydi. Nəsə digərinki məsəl üçün Allah Allahumma barik, Allahın bərəkəti ilə, məşallah, Allahın istəyi ilə, la havla və la quwwata illə billah. Nə gözəl. Dedi Peyğəmbərimiz o nədir? Su gətirin ona. Dedi, nəyinə? Üzünü yu, qollarına qədər, dirsəklərə qədər yu. Və sonra nədir? Peyğəmbərimisə o deyir ki, o suyu onun üzərinə tökün deyir. Ondan sonra birdən belədir, Səhlib ibn Huneyf ayıldı deyir. Sanki deyir bir bağlanmışdır deyir. Yəni onu gördə nədir? Allah Rəsul buyurduğunda bir nədir? Xeyir vardır. Allah Rəsulun danışığı havadan deyil, boş deyil. Onun danışığı nədir? Vəhid deyir. Ona görə də, yəni bu hədis nəyə dəlildir? Salih insanı da gözləyə bilər. Odümədə gözləyən insan mütləq həsəd edən insan olmalıdır. Həsədkarı qoyduq kənara. Bir də var salih insan ola bilər. Gözün keçsin ona və ya sənin keçsin dostunun bir şeyinə. Ona görə hər zaman görəndə ki, məsəl üçün deyək ki, dostuna Allah da bir şey qismət eləyə və ya yaxının və ya rəfiqən kim istərsə bərəkət duası elə. Niyə öz nəfsinin keçməsin dey ona? Bəzən də olur insana qəsdli olmaman belə keçə bilər. Yəni niyyət o değildi, amma necə ki, Sahabi Amr ibn Rabiə hadisəsi. Ona görə də müsəlman deyir, başqasının hələk olmasına səbəb olmamalıdır qardaşı, dostu və ya kiminsə malının tələf olması, bəzən də ola bilər ki, olmadan olsun və ya xoşu gələr, onda olan bir niymətə görə, amma bərəkət duası et et ki, sənin gözün nədir, ona keçməsin. Məsələn desə Allahum bariklahu malı, Allah onun malını bərəkətlə ilə. Və ya falan kəsi malının mümkün bərəkətlə ilə. Bax belə və ya kiminsə minini görəndə yeni minidir, bahalı minidir, deyən Allahum barik leh Allahum minine bereket ver. Ona görə də peyğəmbərimiz idara ahadukum min ay min nefsihı öz nəfsində bir şey görsə bu axihı öz qardaşında bir şey görsə me yucibuhu. Yəni təcəbbübləndiyi bir şey. Fəliyədu bil bərəkə, bərəkət duası etsin. Fə innal ayne haqqun. Gözdür, haqqdır deyir. Olub məndə başıma gəlib insan Yəni həqiqətən də göz haqqdır. Bir dəfə yeni bir avtomobil almışdım və e, uzun illər əvvəl. Tezə almışam, oturmuşuq dostumuzla çayxana da çay içirik. Bəreket doğuş da etmədilər. Üzərindən 2 dəqiqə keçmişdi, gəldi bir arxadan bir maşın girdi. Tezə 5 dəqiqəni söhbət. Sordum, ki, "Bu maşın mə avtomobili evə aparmandır." <laughs> evə aparmışam, yemin ev qabaq elə saxlamıb evdəkilər görməsin. <laughs> Gördülər. Yəni Göz həqiqətən nədir? Haqdır. Ona görə insan nə etməlidir? Daimi bərəkət duası eləməlidir. Yəni bu nədir? Yəni buna görə də kimsə deyəsə ki, sənin gözün keçmə ehtimalı var. Gəl belə su ilə bir əlini, üzünü yuy, mən onu üzərimə tökəcəm. Yəni buna pis baxmasın. Çünki aynı haqqun. Haqdır deyir. Əgər bir şey qədər keçmiş olsaydı, göz keçərdi deyə peyğəmbər (s.ə.s) Sizdən tələb ediləndə yuyun o deyir. Yəni onun forması nədir? Yəni üzünü, qollarını, ayaqlarını yuyur. Sonra suyu onun üzərinə tökürsən ki, o sənin o keçdiyin gözdən neynəsə xilas olsun deyir. Yəni bunu bələ edirlər. İkinci, məsəl üçün bilmirsən. Yəni kimin gözü keçib? O zaman nə də sıxıntı, ən ən yol dualara, zikirlərə sarılmaq. Yəni çoxlu dua etmək, çoxlu zikr etmək və xüsusən ə, bilmirsən kimin gözü keçib. Bilə də bilməsən bəzən La haula wala quwwata illa billah. Yəni bu zikri nə dilindən düşürmə. Ola bilsin insanın öz evladına da gözü keçər. Bəzən olur öz, öz gözümüz evladlarımıza keçir. <laughs> olur ha, hə? həqiqətən olur o. Məsələn deyək ki, evladın yəy, gözəl bir şeir dediyi, nəvləm evdə bir oynadı, nə xoşun gəldi, yaxşı yedizdi. Deyən ki, Allah bərəkət ver. Bəzən də olur ki, öz gözün deyə bilər evladın. Evladın yox xəstələndi. Ay nə oldu evlad? Öz gözün keçəmlə indi bərəkət. Ailənə bərəkət, evinə Bəs, bərəkət olsun. Bəs özümüzə də bilərik onu. Dəstəman özümüzlə uşağım baş. Bəli, eləyə elə bilərik əgər elə hə, özündən şübhələnirsənsə, Şübhəl. bəli. Ən azından bir şey görəndə dua etmək, bərəkət duası. Bu ən gözəl bir şeydir ki, yəni bərəkət duası etmək. Dinimiz buyurur. Onu göçük nəyə görə bərəkət duası nəyə görə? Çünki gözəl kəlmədir. Allahım sənə bərəkət verdiyisə. Çünki kəlmələrin gücü var. Ona toxunacaq inşallah. Kəlmələrdə güc verir Allah təala. Danışdığımız kəlmələrdə güc var. Onu ki ən gözəl kəlim, güclü kəlmələr nədir? Dua, zikir, Quran-Kərim. Yəni bunlar dinimizdə buyrulğan nədir? Əməllərdir. Baxın peyğəmbərimiz sallalləm deyir ki, Uxbe ibn Amir bir gün peyğəmbərimizlə bərabər peyğəmbərimiz dəvənin üzərində idi. Mən də Yəni Yuriya-ya gedirdim və Peyğəmbərimiz də deyir, yəni e, ayağından yapışmışdın deyir. Dedi məy Allahın Rəsulu, mənə bəlkə Hud surəsindən, Yusuf surəsindən bir ayələr oxuyasan. Hə, deyir ki, Peyğəmbərimiz dedi ki, ey Uxu bəmrə, əgər sənə də gözəl Allah üçün ən sevimli, ən dəyərli surə barədə xəbər verimmi dedi? Allah üçün dedim bəli, dedi Qul əuzu birəb filaq. Baxın. Fə əni istata'ta Dey, əgər bilə bacarırsansa namazlarında oxu deyir. Gözəl qul auzu birrəbl-fələq. Baxın o surədə nələrdən? Yəni Allaha sığınmış qul auzu birrəbl-fələq. Min şerrin məxaləq. Yəni yaratdıqlarının şərindən. Gecənin zülmətinin şərindən. Düyün vuranların şərindən. Yəni ixlas fələq nas. Yəni bu əzəmətli bir surədir. Həsədkarın şərindən. Yəni həzətkarın şərindən. Onu gör nədir? Bu qorunmaq üçün ən əzəmətli surələrdən birisidir. Hətta buyuru Peyğəmbərimiz namazlarında oxu. Yəni evdən çıxarkən oxu, işinə gedərkən oxu, avtomobildən minərkən oxu, evladlarına oxu, əlini qoy başını evladların yatmamızdan yatmamışlar əvvəl oxu. Yəni bu bunun üçün ən böyük surə. Balaca surə, amma hər kəs nədir bunu oxuya bilər. Yəni bu həqiqətən də gözəl bir əməllərdən birisidir. Sonra gəlir mövzumuz yavaş-yavaş toxuna sehir mövzusu. Sehir mövzusu, yəni həqiqətən də sehir e, dinimizdə ən böyük günahlardan birisidir. Sehirbazlığa məşğul olmaq, yəni nə deməyidi? Yəni bir şeyə üfürmək, oxumaq, bağlamaq, yəni insanın qəlbinə, ağlına birbaşa və ya vasitəsiz təsir göstərmək, vasitə ilə və ya vasitəsiz təsir göstərmək. Onun ən böyük günahlardan birisidir. Dün bə bu Allaha qarşı edilən küfrdür. Seyrbazlıqla məşğul olan, cadu-kanla məşğul olan. Alquran Kərim buyurur, Əlbəqərə surə 102-ci ayə. "Və mə təbəu mətəttə şəyətin ələ mulk Süleyman. Və mə kəfə Süleyman." Yəni e, cinlər şeytan elə iddia etdilər ki, "Güyə Süleyman peyğəmbər öyrədi bu səri." Xeyr, Süleyman peyğəmbər kafir olmadı deyə otara. "Və lakin nə şəyətinə kəfəru." Şeytanlar kafir oldu. Niyə? "Yuəllimūna n-nəssə səhər." insanlara sehir öyrətdiklərininə görə. Qayim cinin "Və mə unzə aləl mələkəyni bi bəbələ harut və marut. Bəbəldə harut və marut harut və marut adlı mələkə endirilə. Onlar anladılar o zaman fitnə üçün endirilmişdi. Və mə yuəllimən min ahad" dedilər ki, öyrənməyin bu küfrdür. Onlar öyrədildi bu fitnə üçün. Kim öyrənəcək, kim öyrənməyəcək o, o vaxtdı. Deyir ki, İnma nahnu fitnetun fe la takfur. Bu fitneden seher kafir olmayın. El-Baqara sürəsi 102-ci ayə. Buyuru Peyğəmbərimiz sallallahu əleyhi və səlləm içtən yani, bu sebəl-mübiqat, 7 hələk edici günahdan çəkinin. Yəni bu ən böyük günahlardır. Dedi: Ya Rasulullah, və məhunne? Onlar nədir? Allahə şərik qoşmaq, sehirbazlıq, cana qəymaq, yəni günahsız insana öldürmək, faiz, yetimin malını yemək döyüşdən qaçmaq. Yəni düşmənlə üz-üzə gəldə. Waqatul muhsanatir mu'minatil gafilat. Yəni e, xəbəri olmayıb, o günahı istəməyən, o, yəni namuslu qadınlara iftira atmaq, yəni zina iftirası. Bu ən böyük olanlardan birisidir. Bəzən görürsüz oturlar, falan kəs belə, falan kəs belə, falan kəs belə olmaz belə şey danışmaq. Yəni bəzi çox iftira, hətta olsa belə. Sənə nə qalıb? kiminsə dərdi. Danışma olmaz. Ən böyük günahlardan birisidir bu. Ona görə baxın peyğəmbərimiz ikinci nəyə qeyd etdi burada? Allah şərik qoşmaqdan sonra sehri. Həmçinin insan öldürmək ən böyük günahdır Allah dərgahında. Ona görə də bu sehrbazlıq ailələri dağıdıp, nə qədə insanlar arasını pozub, yəni nifrət yaranıb insanlar arasında, ailədə, ər-arvad arasında bədəndə problemlər yaradıb, sehrlədən insanlar Bəzən də olub ki, əsərə çevrilib bu sehrbazın və ya çirkin xəstəliklərə düşər olub. Ona görə də elə insanların yanına getmək olmaz və bunu elən, elətdirən məluundur, lənətlənib, hətta onlar lənət oxumaqlar ki, Allah lənət eləsin bu sehr edənə də, elətdirənə də. Çünki birbaşa şeytanın quludur, lənətlənib. Dərhal tövbə etməlidir, yoxsa axirətdə onun yeri nədir? Əbədi cəhənnəmdir. Sehr edən və elətdirən Yəni, gədir onu yanına ki, falan kəsə sehr elədi. Ona görə də bəzən də insanın ölümünə səbəb ola bilər. Hələkə səbəb ola bilər insanın. Ona görə də buyurur peyğəmbərimiz, deyir ki, leysə minnə men tatay au tutura. Tutur, tutur, tutur. Tatay nə demə idi? Pessimizm. Yəni hər bir şeydən nəhisli gözləmək bizdən deyildi bu heç. Hə yəni, qara pişik keçdi evə qayıtmaq və ya məsəl üçün axşam evdən zibil atmaq olmaz, nə bilim süpürmək olmaz. Belə şeylər, yəni pessimizm, hər şeydə Allahın yaratdığı məxluqatlarda, yəni bir pis hadisə gözləmək olmaz. Və ya da ki, kim kahinin yanına gəlibsə və ya sehr edib elətdiribsə, düyüm düyübse, kim bir kahinin, yəni falçının, sehrbazın yanına gələrsə və onun dediyini təsdiqlərsə, Məhəmmədə endirilmiş Quran-Kərimə küfr etmişdir. Onu görə də heç zaman sehrbazın yanına getmək olmaz. Bəzən də insanlar incə aldadır səhrbazlar, "Yo bunu səhr ediblər" və səhrbaz onu təmizləyir. Səhrbaz təmizləmir, əksinə daha da insana yəniyil, bədbəx edir. Şeytanın quluna çevirir. Ona görə də kim səhrbazın yanında gedirsə ki, guya səri təmizləmək üçün daha da yorğunçuluq içərisində və həyatını məhv eləyir. O çıxış yolu deyil. Səhrbaz səri seyir təmizləmir. Yalançı da onlar. Onun təmizlənmə yolları var. Dinimiz buyurur ki, bax nədir alquran kəmdə cin surəsi 6-cı ayədə və enne kan rijalum min el insi ya'udun bir rijal min el cin fezaduhum rahaqa feharabu el alemin buir insanlar var idi ki cinlərdən yardım diləyirdilər cinlərə sığınırdılar onların daha da qorxusu artdı ərəblərə belə bir, bir adət var idi onlar bir qəbilədən keçəndə axşam vaxtı deyərdilər ki bu qəbilənin cinindən sahibinə kömək istəyək ki bizə toxunmasınlar cinlər ondan sonra şiştdilər ki bulara bax bizdən qorub kömək istəyirlər. Bizə yalvarırlar. Daha da deyə Allah nədir? Onların qorxuları artdı. Ona görə o onun yanına gedən daimi qorxu içərisindədir. Hətta təmizləmək niyyəti ilə gedən və ya başqasına cadu elətdən o artıq mərhundur o heç ondan danışmaya dəyməz. Bir də var ki, qorxur, məndə cadu var, cadunu açdırıram, onun daha da qorxusu artacaq. Çünki indi kimdir? Allah buyurur. Ona görə də sehr sehrlə təmizlənməz. Sehr sehrlə çıxardılmaz. On təmizləmə yolu nədir? İhlas, Fələq, Nas surəsi, Ayətül Kursi, ruqya, o dualar. Onu gördə nədir? Seyrbazlıq bu sabittir. Yəni Quran-Kərimdə gəlir, peyğəmbərimizin hədislərində gəlib və qədimdən bu var. Yuəllimunə n-nəsa sihr, insanlara sehr öyrətdilər. O gün nə deyir? Əvvəmin şerrin nəfəsatı fil əqad. Düyüm düyənlərin şərrindən sənə sığınıram. Düyüm düyən nədir? Hansı Fələq surəsində gəlir? Yəni düyüm düyüm seyr edənlər ona görə Allaha sığınmaq. Yəni hətta çətin olsa belə sehirbazın yanına gedilməz. Onun yanına getmək elədi küfrdür. Ona görə də sehir insan qəlbinə təsir edir. Nifrət yarada bilər. İnsanlar ayıra bilər, ər-arvadlar -ər arası. -ər -ər Amma bir şey də biz bilməliyik. Bu sehir batıldır, var. Amma onun həqiqi təsiri Bir insan Allah'a bağlı olarsa, Allah onu qoruyarsa heç vaxt təsir göstərməz. O şeyrbazın sehrini neynəyər? Aradan qaldırar. Və ya insana təsir göstərməz. Deməli insan nə etməlidir? Hər zaman dua, zikirlərə sarılmalıdır. Şeytanların yardımçıları ilə deyil, Allah'a sığınmalıdır. "Və məhum bi-darrin bih min ahadin illa bi'iznillah." Onlar Allahın izni olmadan heç kimsə zərər verə bilməzlər. Əlbəqərə surəsi 102-ci aya. Nə zaman zərər verən insana, deməli insan özünü qorumursa. Ona görə nədir? İnsan nə qədər də səhabələrə sarılsa da yenə qəlbini Allah'a bağlamalıdır. Bilməlidir ki, özü özünə təsir etməz. Sənə gözləyibsə və ya seyr edibsə, deməli günahlarına görədir. Və ya da ki, özünü qorumamısan. Və ya da ki, ola bilər ki, dürüst bir müsəlmansan, səni bir bələd alata alar bunu çıxış yolu nədir? Anca Allahın sığınmaqla, dualarla, zikirlərlə. Yox, falçının, cadı-doğanın yanına getməklə bu nədir? düzəlmir. Baxın, bir insan hardan ayıra bilər ki, bu sehrbaz, bu sehrbaz deyil. Çox rahat. Yəni birinci nədir? Xəstənin adını soruşur. Atasının adını soruşur, anasının adını soruşur, doğum tarixini soruşur. Niyə? Nəyinirsən sən onu? sehrbazlardır. Yəni kim sizdən soruşsa və ya mən falan kəsin yanına getdim də sənin e, doğum tarixini soruşdu, adını soruşdu, ananın adını soruşdu. O deyir sehrbazın əlamətidir. Həmçinin xəstə haqqında bəzi şeylər xəbər verirlərsə. Fulan xəstəyə falan olmuşdu. Bu, hə, o dördən olmuşdur. Hardan bildi o? Və hemi gəlir, cinlər xəbər verir bunu. Olmuş şeyi, gələcəyi bilmirlər. Yəni Onu bəzən ki bəzən deyələrik ki, sənin səhnə səhrədə falan yəre basdırıblar. Adam gedir, oradan çıxır orada. Kim xəbəri cin. Amma bu səhri təmizlədi mi? Təmizləmədi. Daha da səni bədbaxt elədi. Yəni təmizləmə yol deyil o. O yerdən çıxartdın cinlər vasitəsilə təsiri səninə təsiradan qaltdı mı? Qalxmadı aradan. Bu çıxış yolu deyil. Və ya da məsəl üçün hardan bizə səhrbazdı, sənə qolbağı verirdi üzərinə tax. Və ya da ki, eee nəsə belə bir muncuq verir yazılmış e, bükülmüş əskiyə kağız verir, onun üzərindən as və ya düyün verir. Bikəs heybazdır. Onu sənin üzərində istiksən onun üzərinə yenisən, gezdirəsən, bədəninə bağlayarsan və ya yastığın içərisinə qoyarsan, başğın içərisinə qoyarsan və ya mənzilində basdırasan. Elə zənn edirəsən ki, güy bu ailənə şəfa gətirir və bəhran uzaqlaşdırır. O ilə öz heybaz səni seyredir. Əlamətləri Bəzən misal üçün əlaməti sənə bir yazılar verir, orada elə-şeylə yazılıb, başa düşülmür, mənası bilinmir. Qarma-qarışıq kəlmələr. Bəzilərini hərfləri baş aşağı yazır. Mən görmüşəm, ərəbcə yazı baş aşağı yazılır. Sehrbaz da olmaz. Və ya təmisalçı xəstəyə vərəq verir, içərisində rəqəmlər yazılıb. Və ya yəni hərflər yazılıb, muqattədillər, yəni müəyyən yerlərdə ardıcıl deyil, qırıq-qırıq hərflər yazılıb və həndəsi formada çəkiliş olur bəzən. Elə bil ki, o həndəsə olur, belə riyaziyyat. Məlum kubik, üçbucaq, ordan keçir, burdan hərf keçir. O səhrbazdır. Tilsimdir. Ona görə də nədilər, bəzilərinə dedilər, o səhrbazdır. Mən cinlərin mənim himayəmdədir. İstədiyim şeyi edə bilərəm. Evinə gəlir, ha, va burada mən gördüm, sənin evində var. Yalandan danışdılar olar. Eləcə də dedilər ki, bütün Cinlər bunların xidmətindədir və yatı bəzədi ki, hətta mələklər mənim xidmətimdədidir. Aldadan insanlar. Güya bu mələkləri görür. Və ya salih cinlər bunu kömək eləyir. Hamısı yalandır. Və ya misal üçün xəstədən əgər paltarını istəyirsə, şəklini istəyirsə, saçını istəyirsə, dırnağını istəyirsə, cadukardır, falçıdır, seyrbazdır, verminəli şeyləri. Bax, onların əlamətləri deyildi ki, burada onlardan uzaq durun. Və ya tı misal xəstəyə deyirlər ki, Gələcəksən bir dənə xoruz kəsəcəksən, onu belə kəsəcəksən. Üzük qibləyə deyil və ya çox istifadə edirlər. Qara rəngdə xoruz kəsəcəksən və ya heyvanı kəsəcəysən və ya Allahdan başqasının adını çəkəcəyini kəsəndə cin çağırıb kəsəcəksən, onun qanını belə eləyəcəksən. Olmaz. Bədəninə sürtdəcəksən. Bu hamsı nədir? Seyrbazlıqdır və ya dik aparon qəbrsanda basdır, xarabalıqda basdır. Seyrbazdır onlar. Və ya, bəzən necasetdən istifadə eləyirlər insanın əcasiyyətini götürlər, şüşənin içərisində guya səni müalicə eləyir, özləri götüb onu özləri sənə səhnirlə. Bula əlham sehrbazlıq əlamətləridir, uzaqdır onlardan. Bula hamısı nədir? Sehrbazdır. Ona görə də bəzən də olur ki, guya uzaqdan səni müalicə eləyə bilər. Hardan? TikTok-dan, internetdən. Uzaqdan səni müalicə eləyir, guya sənin ruky oxuyur başqa bir ölkədən. Hamısı yalandır. Belə şeyə inanmıram. Və ya bəzən də olur ki, insana bəzi şeylər verilib, bunu evində yandır. Və ya şam verilib, evində yandır səhrbaz. Niyə onun səni sehr edir onun şamdan çıxan o tüstü ilə. Və ya bəzi buxur dillər, ətir verən növü və ya çubuq verilib, bunu evində yandır. Olmaz, elə şeylər götürməyin, yandırmayın. O da sehrin bir növüdür. Sən onu qoxulayanda səni eylir, sehr eləyir və ya ailəni sehr edir. Bunlar ən məşhur qeyd olunan əlamətlərdir. Kimlərin seyirbazların. Ve bakın seyirbazların yanına gidenler çoklar da hamsın bu bana danışıblar. Birisine şan verir. Bugün birisi bana yazıp ki bana şan verir Bile, ki evde yandır diye. Dedim derhal hiç yandırma onu. Evde yandır diye. Yani bakın batildir böyle şey inanmayın olmaz. O seyirbazlıktı. Olan yanına gitmeyin. Eğer seyir şüphesi varsa onun muhalcası var dinimizde. Bazen de girdi ki ben de ona göre onu değil seyredip ben onun yerini nice tapım. Yaxşı, gedirəm Seyrbaz onu çıxardı cinlər vasitəsilə. Sonra daha da bədbəx olursan. Əsas deyil onu çıxarması. Əsas odur ki, sən onun sehrini batil edəsən. Hoca, bunun da Onun bansın... da batil edilməsinin növləri var. Yəni dinimiz buyuran. Hətta sehrini tapdın, tapmadın. Hətta deyək tapmadın. Vəsvesəyə düşmə bəsdir. Axı mən onu tapmam. Sən dinimizin buyruqlarına bağlı ol. O batil oldu, getdi. Bəzən də sən çağırsan evinə, sənin gözünün qabağında qoyurlar o sehrə. Deyirsən ki, ola bilməz bu evimdən məni burdan çıxsın. Hər gün gördüyüm yerdir. Öz gözünün qabağında edirlər onu. Ona görə evlərinizə buraxmayın bu falçıları, seyrbazları, cadukarları. Onlar şeytanlara ibadət edirlər. Allah da onları məlعون adlandırır, peyğəmbərimiz məlعون adlandırır. Onlar axirətə le islahu fil axirət min xalaq və on axirətə heç bir payı yoxdurdu. Yəni nədir? Əbədi cəhənnəmdə idiyin layəllər. Axirət onlar üçün deyil, yəni cənnət onlar üçün deyil. Çünki bunlar murdar insanlardı. Murdar cinlər vasitəsilə insana sehr edirlər. Onlar əlaqəyə girirlər, təmasa girirlər. Sən də onların yanına gedirsən, bəzən gedir valideynlər, evladım yaxşı olsun, nə bilərim, qızımla oğlum evlənib ə e, ya daha da yaxşı olsun. Gedib nə ilə cadır etdilər? Baxın, o səhrbazların yanına gedənlərin 99% şikayət edir. Niyə? Hətta 100% şikayət. Niyə? Əgər onda bir şey var isə və ya sən səhri tapacaqsan, niyə şikayət edirsən? Məsə nədir səhri tapmaq? Həm də ki, hər kəsə səhr deyir ki, nəsa taplanmışı şey olsun. Tapılmayan bir şeydən səhr edirlər. Tapdınızsa hə onun növi var batiletmək, tapmadınızsa yenə də onun növi var batiletmək üçün. Dinimiz də buyurur, amma onların yanına getməyinlə daha da özün bədbəx edirsən. Onların yanına gedənlərin yə, arada zəng edib soruşurlar, yaşanmaları belə oldu. Deyirəm tövbə elə hamısı bədbəx olur. Heç kimsə xoşbəx olan eşitməmişəm də heç. Çünki Allah Rəsul buyurursa getmə. Allah onların əməlini lənət adlandırırsa sən gedirsənsə xoşbəx ola bilərsən, heç zaman ola bilməzsən. Yəni bu ciddi məsələdir. İnşallah toxunarıq. Yəni e, sehrin təmizlənməsi, sehrin açılması, batil edilməsi o dinimizdə buyurulan formada edilir. Onların yanına getməklə deyil. Allah qorusun, o insan dindən çıxır olan yanına getməklə. Və qəribə-qəribə sözlər yazırlar, şam yandırırlar, iynə taxırlar, sancaq keçirlər. Adama da verilətdiyi apar bunu evində gizlət və ya ərinin kostyumuna tik, pəncəyinə tik. Bədbaxt illər ərlərini, bəzi qadınlar. Guya ərim məni sevsin, gözü başqa yerə görməsin, məhf eləyir. İndi gözü nəyə görədi, heç məni də görmür gözəl. <laughs> elə olacaq özüm məhfələmsən yazıb. Hocam, çox üzr istəyirəm, amma bayaqdan da yazılan çox sual var, sırf bununla bağlı. Adi şam yandırmaq olar mı evdə neqativi ee yəni uzaqlaşdırmaq. Adi şam neqativ aradan qaldırmır ki, şamı yandırarlar, ehtiyac olduqda yandırarlar. Yəni şamı o niyyətlə yandırmazlar, neqativ aradan qaldırır. Bəzən gedib onlardan götürürlər o səir bazardan. Güya bunu evdə yandırmaq neqativ aradan qalxacaq. Əslində o qoxulmaqla səni çaldırır. Kim gedib onların şam götürübsə, onu qırıb atsın indidən. Yandırmayın onu. Amma getmirsən dükanlar amızsa şamdır, evdə yandırmaq istəsən, bəzən olur ki, nəsə deyək ki, e, toy şənliyində e, xonça düzəltirlər və s. belə. O dükandan aldığın şamdır. Onu yandırmaq. Və ya məsəl üçün deyək ki, amma niyyət tutub ki, yox, niyyət tutub ki, ki diyor, yəni, bu şam yandırmaq, ki, negativ. evdə neqativ, o boş söhbətdir. Dinimizdə heç şey yoxdur. Hmm. Negativ aradan qalxar hmm. dualarla, zikirlərlə. Bəzən də ən çox gedirlər caducanın yanına, ona cadu eləyir, evində yandır. Tək şam deyil. Yandırma çox şey verirlər, buxur dillər, ətir verirlər. Belə çubuqlar verirlər. Məsələn, satılır də dükanlarda, məsələn, gözəl qoxu gəlir. Ihı, ıhı. Kitə Çin istehsalı da var. Həli. Onu götürür cadıkar, murdarə necəsə bulaşdırır. Buna verik evində yandır, neqativ qalxacaq. Yandırır, o cadı edir. Onun üzərinə nə isə sürtüb o murdar. Yağ sürtür, necəsə sürtür. Ona görə cadıkardan heç nə götürməyin, belə adamlardan uzaq durun, qapınıza buraxmayın, qapınızı bağlayın onlara. Azərbaycan soruşur ki, mənim qovumum seyrbazı, onu da buraxma evinə. Qovumdu gəlsin tövbə etsin. Qovumuna bağlan kəsmək olmaz, amma onu da kəsmək olar. Çünki bu murdar şeytan əməli ilə məşğuldur. Yəni onu görə bir şey lazımdır. O niyyətlə yandırılmır. Bəzən də o e, məşhurdur bizdə. E, bizdə yox, çox ölkələrdə var. O, hətta Braziliya da var imiş o. Mənim <laughs> də Tostun tanışı, tanış. O üzeri yandırmaq dedilər. Güy otu yandıranda neqativ qoxu yoxdur eləmişdi. Şey. Yox, gözəl qoxusun yandırırsan, evin qoxusu dəyişilsin. Bu Ərəb ölkələrində məşhurdur. Ud dillər. Məsələn, hmm. bu Taylanddan gələn məşhur bir dən ağac növü var. Onu yandırırlar, gözəl qoxu verir, evin qoxusunu dəyişir. Gözəl bir şeydir, amma onu yandırmaq ki, onun tüsüsü ilə gözdəymaradan qalxacaq, cin şeytandan da qalxacaq, boş söhbət. Yəni niyyət məsələsi. Hmm. Bəzən də onu götürürlər otu, o hmm. Iı, üzəri deyən otubu cadukarlar onun əksinə cadu eləyirlər onu hı -hı. murda şeylə sürtülə sonra sənə verlik avar evdə yandır Olmaz. Olardan hiç ne götürmeyin, hiç ne kabul etmeyin, yanlarına gitmeyin, ne yandırmayın. Aynen. Devam edeceğiz inşallah. İlahiyatçımız Yaşar Kurbanov'un təqdimatında dinlersiniz Ramazan programımızı. Ramazan vaxtı bitti. İnşallah iftar saatine keçid alacak. Reklamların hemen ardından söhbətimiz kaldığı yerden devam edeceğiz inşallah. Devam ederek iftar saatimizle artık yavaş yavaş iftara doğru az kaldı. İlahiyatçımız Yaşar Kurbanov'un təqdimatında. Rəbbimizə şükürlər olsun. Duaların ən gözəl qəbul olunan vaxtı iftara doğru. Çox-çox dua edək. Rəbbimiz dualarımızı qəbul eləsin. Həqiqətən də gözəl günləri yaşayırıq bu gözəl vətənimizdə, əmin-amanlıq yurdunda. Uca Rəbbimiz bu gözəl vətənimizi qorusun. Əmin-amanlığımız, müstəqilliyimiz daimi olsun. Üçrəngli bayrağımız həmişə yüksəkdir dalğalansın. Uca Allah bu gözəl vətənimizi qorsun. Pis gözlərdən, həsrətdən, düşmənlərimizdən, düşmənə havadarlarından Uca Allah təala Ordumuza güç qüvvət versin, şəhidlərimizə qəni-qən rəhmət eləsin. Amin, amin, amin. E, biz toxunmuşduq bu gözdəymə, cadu məsəlləri dinləyicilərimizdir ki, bu məsələni bitirək. Yəni o mənada ki, davamı gəlsin. E, əgər deyir, bir insana sehr edilibsə, onun müalicəsi necədir və ya da ki, tapılan bir sehri necə açıb bilər, necə batil edə bilər? Baxın, bir şey bilmək lazımdır birinci. Ey bir, ey bir, ey insan, Allah'a iman gətirən bir müsəlman. Bütün insanlar və cinlər toplansa Sənə bir şey zərər vermək istəsələr, o zərəri Allah təqdir etməsə heç kim sənə zərər verə bilməz. Həmçində sehr. Kim isə sənə cadu etsin, sehr etsin, on heç kimsə Allah səni qorusa heç kimsə sənə zərər verə bilməz. Birinci etiqadımız bu olmalıdır. Sehrbaz, sehrlə məşğul olanlar, yəni ən alçaq insanlardır. Yəni ən dəyərsiz insanlardır. Allahın dərgahında onların heç bir önəmi yoxdur. Onun ki axirətdə də onların yeri nədir? Əlbəttə ki, əbədi cəhənnəmdir. Baxın nə deyir? Ayşanamızdan. Səələ sə unən sonra Rasulullah. İnsanlar peyğəmbərimizə soruşdular. Ən il kəhən, falçılar, seyrbazlar haqqında. Dedi ki, "Leysu bir şey. Heç nədir onlar." Yəni onlardan qorxmayın, inanmayın. Dedilə, "Ya Rasulullah, fa innam yuhaddisuna ahyanan, bəzən elə şeylər danışırlar." Danışıqları düzdür. Dedi ki, "Onun içərisində bir kəlmə ola bilər, haqq Digər hams nədir? Uydurma, yalan. Çünki mələklərdən oğurladığı sözü o cin onun qulağına pıçıldayır, toyuq deyir, yəni dən yedi kimi və onun üzərinə 100 dənə də yalan əlavə eləyir. Baxın, 100 dənə də yalan əlavə eləyir. Və sonra onun müalicəsi nədir? 1-ci. Əgər əl la yənməkan, səyrin yerini bilmirsən. Sənə səyr ediblər, hara basdırıblar, hara qoyublar. Tapılmır. Onun müalicəsi nədir? Allaha təvəkkül eləmək, Allaha sığınmaq, Allaha çoxlu dua etmək, çoxlu zikr etmək, çoxlu əs-təğfirə zikrini demək, Allahdan tövbə etmək, gecənin 1/3 hissəsində qalxıb çoxlu dua etmək, sədaqə vermək, salih əməlləri artırmaq və xüsusi dinimizdə vurulan peyğəmbərimizin rukya dualarını oxumaq və peyğəmbərimizin təbabəti ilə müalicələmək. Nədir peyğəmbərimizin təbabəti? Ud hindi, qarazirə, hicam. Bunlar hamısı bu səhərə təsir göstərir və onun batıl olmasında. Yəni də məsəl üçün peyğəmbərimiz nə buyurursa, sallallahu əleyhi və səlləm, yəni ölümdən başqa hər şey üçün də şəfadır. Qarazirə onu balaqat və ya yağını iç, faydalıdır. Ud hindi onu qaynat iç. Hicam elətdir. Peygamberimiz səhər axşam etdiyi zikirlər var. Bismillahillazi la yedur denen oxumuşdum. Avzu kelimetlə təammat, və yətdəki Cəbrailəssalamın peyğəmbərimiz oxuduğu rukya. Gün ərzində 100 dəfə la ilaha illallah vahdehu la şerikəle lehul mulk və lehul hə hamd və huve la kulli şeyin qadir. Bular deməy, bu qorunan duaların hamısı eynidir. Səhrin batır olması üçün eynidir qorunan dualardan toxunmuş, əvvəlcədən qorunmaq, eynidir, gözdəymədən, caduddan, fac qorunmaq dualar, həmçinin batıl olması üçün eyni nədir? səbəbdir. Yəni bu budur, bunun yolu. Yoxsa onların yanına getməklə bu iş düzəlmir. Əksinə daha da insanı bədbəx edirlər. Həmçinin yəni sehrin məhv edən nədir? Onları qoğan düşünün, onları darmadağın edən Əl-Baqara surəsi Yəni El-Baqara surəsi səna səy edə bilərsə darmadağını edir onu. Baxın nə deyir peyğəmbərimiz sallallahu əleyhi və səlləm iqra surətəl-Baqara. El-Baqara surəsini oxuyun və inne əxðəha bərəkə. Yəni Baqara surəsi bərəkətdir. Yəni ondan yapışmaq, oxumaq və tərku ə-həsra onu tərk etmək həsrətdir. Nə həsrət çəkə bilərsən, gözləyə bilər. Kimsə sənə qarşı etmək istəyirsə təsir göstərə bilər. Və la tastaṭiəha al-bətələ. Seyyirbazlar onu təsir edə bilmirlər deyir. Yəni El-Baqara suəsi evində qoy oxunsun. Nə gözəl qərilər var. Ona görə də hər bir insan Quran oxuma öyrənməlidir. Quran oxuma öyrənmək üçün ərəb dilini bilmək şərt deyil ki. Ərəb dil dil başqa, Quran üzündən oxuman başqa. Üzündən oxuyursan Qurani-Kərimi, düşün evində oxuyursan El-Baqara surəsini. Bir insan deyir ki, El-Baqara surəsini oxudum. Və həqiqətən seyrdən deyir əziyyət çəkirdim, tər təmiz olduğum deyir. Və bir nəfərisə deyir ki, Allah elə dua elədim. Sehir məsələsində sənmi qəbdən keçən üçdə birisəsinə Allah'a dua etdim. Heç rukya dualarına ehtiyac olmadı. Hamısı bədənindən tərk etdi. Niyə görə? Allah'a dua, Allah sığınmaq, əstəğfurullah zikri. Keçən də nədir? Əstəğfurullah zikrinə görə qara sehirdən müalicə olanlardan danışdım. Yəni dindən düşürmə. Və sonra nə gəlir? Baxın deyir ki, bir insana Ən gözəl fayda nədir? Əl yəni, səhifə varsa. Hətta yox yoxdusa belə. Əvvəlcədən qorunmaq üçün. Məsələn, nədir? Bəqərə surəsini oxuyarkən insan bədəninə əl çəkir. Yəni oxuyur, Əl Bəqərə surəsini, məsəl əlini oxuyur, üzərinə məs çəkir və ya bədəninin müəyyən yerlərinə. Məsəl deyək ki, səhifə var onda məsələn onun başı tərəfində oxuyurlar. Hər səhifə oxuyandan sonra üflürlər oxuyur. Zəlik el kitab və araibə fi hudal lil muttaqin. Əl-Baqara oxuyur. Fəruz xəstəyə. Çox faydalıdır deyir. Və xüsusən o sehrin batıl olmasında. Əl-Baqara surəsi. Həmçinin dinləmək belə faydalıdır. Həmçinin batil edən ikinci nədir? Qul auzu birabinnas. Qul auzu birabil fələq. Və bir də ayətül kürsi. Bunu çoxlar əzbər bilir. Yəni bunu hər kəs bilməliydi, oxumalıydı. Bir sual gəldi, onu yazın, maraqlı sual. <laughs> yəni çoxlu, Qul auzu birabinnas, Qul auzu birabil fələq, ayətül kürsi, baxın. Deyil ki, alimlərdən birisi, məşhur alimlərdən birisi enfa ma yustəmlu liizhabis sihr. Yəni sehrin aradan qaldırılması ən faydalısı nədir? Allah rəsuluna endirdiyi almu'avvidatan 2 qorunma surəsi qul a'udubirabinnas qul a'udubirabilfələq inşallah onun tə, onu təfsirini keç oxuyaraq bir dəfə izahını qul a'udubirabilfələq qul a'udubirabinnas baxın nə deyir peyğəmbərimiz ləmtə'avvəzəlmutə'avvidūna bimithlihima yəni qorunanlar onun kimi başqa bir şeylə qorunmadılar yəni peyğəmbərimiz buyurur qul a'udubirabinnas qul a'udubirabilfələq fəhəmsinən ayətül kürsi o neyin yer şeytanı uzaqlaşdırar. Həmçinin, yəni bunları hər zaman oxu. Şübhən varsa İxlas, Fələq, Nas, Ayətül Kürsi, Fatiha suya da oxu, o suyu iç, o su ilə yuyun, o su ilə təmizlən. Hams olar. Oxuma belə nədir kifayətdir. Həmçinin deyək ən yus ala sehhət, deyək evində sən səhər tapdın. Bəzən olur bir e, kağızın içərisində muska deyirlər, parçanın içərisində. Bəzən olur ki, məsəl üçün deyək ki, bir kukladır, iynə batırıblar, murdarlar. Və ya e, nəsa bir e, parçadan kəsiblər, içərin doldurublar, kukla vəziyyətində düzəldiblər. Sonra ona iynə batırıblar və s. Nə isə onun məsəl üçün açılan şeyisə açırsan onu, düyməsi açırsa, kağızı açırsan və Allahın izniylə Amma nec açırsan, Qul auzu birabinnas, Qul auzu birabil felaq, bular oxuyasan. Bular oxuyaq, oxuyaq, aç. Bu ən tez müalicə növüdür. Və sonra onun eyinə yandır. Yəni yandıran şeysə onu yandır. Amma açarkən yaxşıdır ki, deyir ki, insan bəzən əlinə şey elcəyi giyinsin. Çünki bəzən də onlara sürtülür, murdarlar olar. Yəni cadu edilmiş, seyrilmiş paraşok sürtülür toz halında və yaxud da ki yağ sürtüllər əlcəylə qul auzu birabinnas qul auzu birabil fələq qul fəllahum ehad ayətü kürsü bunlar oxu yoxu aç olar açılan şey aç və ondan sonra nə ilə yandır. Belə də olar kimsə üçün onu ruqya oxunmuş suyun içərisinə qoymaq olar bir müddət suyun içərisinə qalsın sonra çıxar quruyandan sonra yandır. Hamısı olar. Ona görə nədir? Yəni eee ən gözəl növü nədir? Budur. Əgər tapmırsansa, yəni tapmırsansa bunu bədə edirsən. Açmamışdan əvvəl muhafizət edirlər buna. İxlas hərək nəs ayət-xüs oxuyursan, əlcəy giyinirsən və o neyləsən, sonra yanış şeysə yandırırsan. Yəni bəzən də ola bilər ki, deyir ki, tapılan şey nə olur? Yəni tilsim deyirlər. Bir kağızın içərisinə yazılıb tilsim, yəni qarma-qarışıq, həndəsi fiqurlar çəkilib və s. On çarşında şeytanlardan yardım diləməyi var. O cadukalar onu edirlər. Məsələn kağız ola bilər, dəmir ola bilər. Bəzən o nə isə oxuyursan, Quləllahu ehad, Qul auzu birabil felq, Qul auzu birabinnas, yəni ox üfrü üfrə oxu yox açırsan. Sonra yırt at, kağızdır yırt at, yandır at. Yəni. Amma dəmirdirsə onun nəyinə əs. Əsas odur. Və həmçinin də o kağızı yandırarkən onun tüsündən kənara çıxın. Bəzən ola bilər ki, kağızla vurub o murdarlar, nəsə yağ və s. Nədir? Doğrudur o elə. Ona görə e, peyğəmbərimizə soruşdu, ya əfələ uharriquhu dedik peyğəmbərimizə soruşduk ki, yandıraq mı? Peyğəmbər dedi ki, bəli, yandırın, tələf edin. Əgər ip şəklindədirsə, düyüm atılıbsa və ya bəzən o ki, saçdırıb Düyümatlıbsa. Yenə də eyni İhlas, Fələq, Nəs sürələlər ayət oxu, -oxu yıx və onu eyniysə açırsan. Açandan sonra yandırırsan. Əgər yox elə düyümatlı açma olmasa, onu qayçı ilə kəs. Yəni qayçı ilə, bıçaqla, lezvanonun ilə kəs, sonra ne ilə onu yandır. Yanaş şeysə yandır. Əgər də qıfıldısa, bəzən görsən qıfıldımsa, mühəndis çəkib göndərib, qıfıldı. Qıfıl yandır açarı var. Hə, o zaman ne isən, yəni o qıfılı aç amma əlinə əlcəyəyək. O qıfılı aç. Bəzən edirlər ki, kimisə bəxti bağlansın deyə vəsayirə. Allah qorusun. Nədir? Əgər qıfıl yoxdursa, deyək ki, qıfıl at. Bəzən də o qıfılı yanında qoyurlar. Bəzən də qıfıl atırlar, özü açılmasın deyə. O zaman nə edirsən? Yəni o apar dəmirciyə, onu kəsdir, açdır onu, yəni. Və bu onadır. Amma onu batl edərkən oxuyursan, üfürürsən İxlas, Fələq və Nas surəs ayətül kürsi. Yəni. Və sura məsəl üçün bəzən də olur ki, deyir, e, sehr, məsəl iynə, sancaq batırılır nəyin üstündə? Kukla formasında. Və ya məsəl üçün mismar olur. Və ya insanın şəklində edirlər bunu, şəklində. Yəni müəyyən yerlərinə görsən ki, o iynə batırıblar və s. və illər. Mən şəxsən görmüşəm onu. O nə isə ixtlas fələk nəsə oxuyur, oxuya, üfürə-üfürə, onu ordan çıxardırsan, iynədirsən, sancaqdan onu çıxardırsan, sonra nə isə onlar qırıb atırsan. Yəni doğru at. Yəni kəlbətindən zaddan sındır, at ola doğru at. Tulla gətsin. Bəzən də olur ki, yəni e, seyredirlər, e, nəsə e, fısqırmaq yolu ilə. Necə olur ki, bu qadından istifadə edirlər, pəncərəsiləndə, fısfıs, nə deyirlər onu bilmirəm. Nəsə təmizləmə Hı -hı. maddəsi olurlar. Hı -hı. Onu edirlər. Yəni su halında edirlər onu. Məsəl üçün. Və ya da məsəl üçün evin qapısında görsən ki, nəsə var, deyirlər ki, yağ sürtüblər, qurd yağı dillər. Qurd yağı ne? o falçıdan istifadə etdiyi şeydir, xalq arasında qalib qurd yağı kimi. O hər ansa bir şeydir, yağ ola bilər, pudra ola bilər, toz halında ola bilər, paraşuq ola bilər ən yəni, hər bir şey məsələn evə sürtdülər, hara sürtdülər. Həmen yerə değinsən ən yaxşı oldu ki, yəni onu aradan qaldırmaq üçün birinci təmizləyici maddələrlə gözəl bir sil. Yəni mətbəx təmizləyən yoxdur, təmizləyici maddələrlə sil oranı. Ondan sonra Quran oxu, musulları onun üzərini sil. Yəni səfələ. İhlas, Fələq, Nas ayət-kurs oxumuşlar, həmən yeri birinci o təmizləyici maddələrlə təmizləyəndən sonra, məsələn, mətbəx təmizləyən və ya e, hamam tualet təmizləyən o maddələr var o evdə istifadə edirik də təmizləmək üçün qadınlar istifadə. Onla yaxşı orada sil, ondan sonra oxunmuş suyu tök. Onla nədir? Baatlı olacaq. Əgər məsəl üçün bəzən ə, bilmədin, oranı tapdalamısansa ayaqqabında və ya paltarına düşübse, onu da bat etməyin yol çox rahatdır. Həmen ayaqqabını yaxşı sil, gözəl təmizdə. Ya ondan sonra neylə o yeri oxunmuş su ilə də bir də onu yaxşı yuy. Yəni ayaqqabı olur və ya paltar olur, bunu edirlər. Yəni bu onların şeytan o qədər onlara yol öyrədir ki, bu, yəni bu falçılara, cadu-kalar, həqiqətən murdarlardır onlar. Yəni düşün, Allahın lənət dediyi insanlardılar onlar. Allahın lənətlediyi əməllər eddilər onlar. Yəni bu necə yaxşı şey ola bilər ki, ər aradan arasını ayırırlar, düşmənçilik salırlar. Ona görə onlar nədir? Həqiqətən də firidəlcimiz e, yazıb Domestos, <laughs> yəni təmizləyici maddənin adını yazıb. Heç nə istəyolsun, o qədər təmizləyici maddələr var ki, Ə, məsəl üçün qoxulama yolu ilə edirlər. Qoxulama yolu ilə edirlər. Məsəl üçün deyək ki, şam vasitəsilə edirlər onu, evində yandırır. Və ya da ki, ə, bir ətir olur, yandırıcı maddə olur. Büxur deyirlər buna. Çubuqlar olur və ya deyək ki, deyirlər ikində bu, bu üzəri ot olur və s. ətirlər olur məsələn, deyir ki, bu ət, ətri ətri üzərinə sürt. Sən də onu qoxuluyursan axı. O eləmək olmaz elə şey. Amma əli bilərsə, əlbəttə ki, yenə də həmən yerə misalçı oxuyursa İhlas Fələq nas surəsini, onu tələf edirsən. Yəni o ətirdir, şamdır, nədirsə yandırırsan onu. Yandır ki, bir dəfəlik getsin. Yandırarkən diqqət elə ki, onun yenidən qoxusu sənə toxunmasın. Amma İhlas Fələq nas oxuyur oxuyur, o əgər yağdısa və ya ətirdisə, onu tök keçsin. Amma İhlas Fələq nas surələrini oxuyur oxuyur. Çünki ona görə bax bu şeydə də edirlər bu şamlar. Ona görə onların yanına getməyin. Ona görə o şamları nədir yandırmayın. Hə onlardan gələn şam, yəni dükandan aldığımız şam deyil yani. Həmçinin e, yəni e, bəzən də olur yemək vasitəsə bunu edirlər. Yedirmək vasitəsə bunu edirlər. Məsəl üçün deyək insanın yeməyinə qatırlar bunu. Bəzən də olur ki, Allah qorusun, e, bəzi qadınlar gedirlər ki, Ərim üçün mən yaxşılıq istirəm və ya ərim işi yaxşı getsin, ərim məndən başqasının gözünü görməsin, qadınların vəsfiləsi, təzə evlənib bir neçə 2 aydır gedib falçının yanına əlini cadı öyrətdirib. Əlinin başına gəlmədi, hadisələ gəlmədi. Ona görə də əgər o yeymə ezdə qoyulubsa, əlbəttə ki, onun müalicəsi nədir? Əlbəttə ki, İhlas, Fələq, Nas ayət kürsünü oxuyursan suya və ya Zəmzəm suyuna və ya o yağı var, udhindi yağı. Və ona onu içirsə. Yə tamam sənin o bədənindən nədi təmizlərim çıxsa. Bu ən çətindir. Allah qorusun, yəni pisidir bu, ən çətindir. Yəni, e, əgər yemiyibsə, atsın. Yo, birdən, sonradan bilibsə, yeyibsə, elə dərmanlar var içsin ki, onu qaytarsın. Belə buyurur burada müəllif deyik, yəni bu işi bilən adam. Yəni dərmanlar zədolulu ürəyi olan içirsən ki, əgər bilirsənsə ki, bir dəfə qaytar ki, sənin məndən nəyinəsin, təmizlənsin. Ondan sonra, yəni bir müddət bədəndə qala bilər amma ki ud hind içsin və yax da ki qara zilənin yağı həbbətsovda deyil onun yağına İhlas və Lək nəsə surəsi zeytun yağı da ola bilər. Onu oxuyursan İhlas və Lək nəsə surəsini onu içirsən yavaş-yavaş ki o bədəndən neynəsin çıxsın və xüsusən ə, çoxlu dua etmək belə durumda davamlı zikr etmək, Allah təvəkkül, ondan yardım diləmək, sədaqə vermək, yaxşı işlər görmək, çoxlu istighfar bunlar özləri nəyin insanı yedizdirilən səhərdən təmizliyir. Yəni bəziləri var ki, öz yaxınlarını eləyirlər bunu, Allah qorusun. Və həmçinin hicam elətmək. Bu məsələlərdə hicam ə çox faydalıdır. Yəni bu çox faydalıdır. Yəni bu, həmçinin bu sənə otu deyirlər. Sənə sənna sənə otu. Sənə otu deyirlər. Ondan çay içmək mədəni təmizlənmək üçün, bal içmək suya qarışdırıb mədəni təmizləmək üçün, əcva xurması yemək və ya ud hindi və ya digər xurma və xüsusən də belə durumlarda e, yeyə bilə olubsa çoxlu idman eləsin. O da faydası var. Yəni buna görə bular hamısı nədir? O dinimizdə buyurulan faydalardan birisidir. Yəni bu e, yəni təcrübə olunub, bu yolla edirlər. Bunu bilən adam da bunu bu yolla nə edir? Yəni e, bunu açıqlayır burada. Həqiqətən də çox faydalıdır və bunu edənlər də həqiqətən də bunun faydasını görüblər. Bəzən də olur ki, insanlar vəsvesəyə qapılır. Bax, ən çətini budur ki, e, mən onun yerini tapmıram, mən nə edim? Tapmıram, tapuram, gedir falçının yanına, gör falçı tapır, daha da bədbəxt edir. Ona görə də birinci tapdın, tapmadın. Ona vəsvesəyə özünü qapma. Allaha bağlan. Sid qürəylə çoxlu zikr elə, ixlasla Allah'a dua elə. Çünki belanı Allah qaldan Allahdır və bununla səhr batıl olar. Ən əhəmiyyətlisi onu tapmaqdır. Ona görə də ən böyük dua nədir? Ən böyük müalicə nədir? Dua. Yəni dua. Tapdınsa bilindi, tapılmadısa bax belə. Necə ki peyğəmbərimiz sallalləmə səhər etmişdilər. Ləbid ibn Əəsəm. Peyğəmbərimiz sallalləmə, yəni vəhy xaricində, yəni elə bəzi şeylər etdim və ya etmədim kimi gəlirdi. Amma vəhy ilə əlaqəsi yoxdur. Yəni bu işi etdim, etmədim. Peyğəmbərimiz sallalləm deyir ki, ey Əhədid, mənə de verim balımıza neyin edirlər peyğəmbərimiz saçından aldılar onu saçını edirlər və sonra bir quya atırlar deyək peyğəmbərimiz sallasa hələ gecə iki nəfər gəldi yanıma yəni mələklər başımın yanında oturdu üst tərəfdə digər ayağım tərəfdə dedilər ki buna nə olub bu dostumuza dedik ona səhr edib kimidib dedi ki läbi demin alsam hara edib dedi darağa saça və sonra neyinib onu atıb ara dərvan quysuna peyğəmbərimiz sallasa nə ruki dənənə soğalır. Peyğəmbərimiz gəlir həmən quyuya. Deyib baxdım, gördüm ki, deyir, quyunun suyu deyir, xına rəngində də deyir. Və deyir, ora atlandı sanki ki, atlanlar şeytanın başı kimidir. Nə atmışdılar ora? Yəni, eee, xurma qabqulları. Xurmanın kötüyündən kəsmişlər ağacından, ondan atmışdılar. Dedilər, "Yar olsun, çıxardaqmı?" Deyirik, "Çıxarmayın. Allah məni onsuz da onla sağaltdı. Neyin o quyunun üzərini bağlayım." Peyğəmbər quyunun təmiz bağlatdırır. Nəyə görə insanlara deyir zərər toxunmasın deyə. Birinci bu, yəni tapmısa. İkinci, ola bilər ki, insan sid gürayını Allah'a dua edir və yuxuda görə bilər ki, həqiqətən falan yerə basdırıblar. Evimdə falan yerdədir. Necə ki, buyuru Peyğəmbərimiz, "Ərruya sadiqa, gözəl yuxu Allah'tandır, amma kabus şeytandandır." Mən nə deyə Peyğəmbərimiz ölümünə bərabər, "Ey Hənnəs ey insanlar, Onun ləmpəyi qalmadı mübəşirət nubuwwə, yəni peyğəmbərlik vəhidən sonra ancaq deyir, salih yuxu qalıb. Allah ona nəyin müsəlman görəcəyi və ya ona göstəriləcəyi. Yəni salih yuxu ilə Allah ona nəyin bəzi şeyləri göstərə bilər. Rüya salihə həqiqətən gözəl yuxu ola bilər. Yuxuda görə bilərsən hansı yerdədirsə. Əgər həqiqətən görmüsənsə, falan yerdədirsə, onu çıxar. Amma bəzən də yuxu ola bilər ki, elə bir çətinlik dağın təpəsində, deməli şeytan oynayır. Yuxuda görülən tapılan şey, yəni həyatında dədi, evindədi. Yox, sıldırım qayan içindəsə, yəni vəsvəsəyə qapılma yəni. Ola bilər ki, gözəl yuxu onun nədir? Səhv olsun. Və ya ola bilər insan yuxuda görsün ki, məsəl üçün ki, e, sehrin müalicəsi nədir? E, yağış suyundan yuyun və ya otaqdakı xurma yeyin və ya otaqdakı məsəl üçün e, necə ki, e, Ayşanamızı sehr etmişdi bir nəfər, bir e, cariyə. Yox da görür ki, quyu suyuna 3 gün yuyun. Quyu suyunu gətirib yuyundu, cildi təmizləndi, şəfa tapdı. Yəni ona görə belə ki, belə yuxu ola bilər, amma dinə müxalif yuxu, nə bilim ağ ağ ətəyli kişi gördü, nə bilim dəvənin üstünə gəldi, mənə dedi ki, səni belə eləyib. Yox, belə nağıllar yox yəni, nağıllar yox. Və yaxud da misal üçün ola bilər ki, çoxlu-çoxlu çoxlu insan dua edər. Onun həyatında anədən tapa bilər. Hardasa. Yenə də de, nədir? Dua. Yəni İnsan ancaq duaya sarmalmalıdır. Amma gedib ki e, cadu-karə müraciət etməyi, ondan kömək istəmək, onlar hamısı yalandır. Heç nə edə nədi, müalicə etmirlər. Əksinə insanı daha da nəyinirlər. E, zərər verirlər. Məsələn insan, e, yəni e, bilmir harda basdırıblar, falan basıblar. Ehtiyac yoxdur. Allah səsləyin. Çoxlu duayla dediyimiz formada e, daima Allah'a bağlan, onlar nədir? Hamısı tədricən sənnə nədir? keçib gedəcək. Yəni dinimizdə bunun buyurulan yolu nədir? Budur. Bunun xaricində insan yəni başqa şeylərə nədir? baş vurmaz. Falçının, caduçarın yanına getməz. Yəni ona görə də ki, tapılan seyr belə batildir. Tapmırsansız da yəni. Qısa deyim. Yəni qəbu ya oxuyursan, oxu yox oxuy ya ixtilas fərqindəs onun yandırırsan və yax da ki Yəni bir su qab götürürsən, içərisinə İhlas, Fələq, Nas, Ayətül Kürsi, Fati oxuyursan, onu suyun içərinə, yəni 3 dəfə də oxumaq olar. Atırsan suyun içərinə, qalır bir müddət, 1 saat, yarım saat sonra çıxardırsan, yanan şeyi yandırırsan, kəsən şeyi kəsirsən və s. yəni budur İhlas, Fələq, Nas surəsi, Ayətül Kürsi, keçən demişdi Yunus surəsinin 79-82-ci ayələr, qeyd etmişdi Taha surəsinin 65 65-69-a qədər olan ayələr, həmçinin Safa surəsi ilk 10 ayə. Bunlar hamısı eynidir. Yəni e, oxuyursan qorunmaq üçün gözdəymədə hamsi eynidir. Yəni açılan şeyi ipni düyünü kəsirsən, sınaş şeyi sındırırsan, qıfıl zəncirsə qırırsan, açırsan, yumurtadsa əzirsən, yəni evin önünə qurd yağırsa onun eynisə həmin ayələr oxunmuş, təmizləyirsən, sonra yuyursan, qeyd etdik, düyünlərdir, əşyalardır. Yəni bunlar növü budur bununla. Yoxsa onun xaricində başqa şeylər də deyil. Yəni, ən gözəl yol nədir? Dinimizin nədir? Buyurduğu yol. Çox suallar var, e, yəni sən məm keçəkmi suallara icazənizlə? Keçək suallara, bəli. E, yuxuda təmizləndiyini görmək e, doğru bir yuxu ola bilər. Gözəl yuxu ola bilər, bəlkə də Hı. ola bilər ki, insan bununla görsün ki, bir nəfərdir ki, məsəl üçün mən əs-tağfurlazik dilimdən düşülmədim. Şükür, əs-tağfurlazik, salavat zikrin dilimdən düşülmədim. Bir gün yuxuda gördüm ki, bədənimdən daşlar tökülür, deyir. Səhər ağlandı, səhərdən təmizləndim, deyir. Hə, onu gör, zikr, dua çox əhəmiyyətlidir. Əsasən əs-tağfurlazik, salavat zikri bu gün də dua o meqamında möhtəşəm bir dənə zikrə toxunacaq. Peyğəmbərimiz sahabelər öyrədirdi onu. Yəni bütün sıxıntılar aradan qalxmasın üçün. Bu zikirlər ki, peyğəmbərimiz buyurdu sallallahu əleyhi və səlləm sıxın aradan qalxmasın. Bu hamısına şamil idi. Bir qısa olaraq, e, dinləyicilərimiz bir şey soruşur ki, e, Siz deyir Quran açırsınız deyir. Quran açmaq yoxdur dinimizdə. Mənə sual göndərib. Mm -hmm. Yəni Quran açıb baxır, səndə seyr varmı, gələcək nə oca? Bula hamsı uydurma. Dində belə şey yoxdur. Yəni Quran açıb baxmaq yoxdur belə şey. Mm -hmm. Kimdirsə ki, mən Quran açıram, Quranla baxıram sənin gələcəyini, taleyini, mm -hmm. səndə seyr var, yoxdur. Bu hamsı yalandır. Elə şey zədə yoxdur dinimizdə. Mm -hmm. Sonra bir e, soruşub dinləyicimi soruşub e, xahiş elə bunu dedi ki, e, uşaqlar dünyaya gələndən sonra yataq otağında və ya uşağın ə e, paltarında deyib, beləndə deyir, sancaq bağlayırlar. Doğru deyil bu. Hmm. Yəni düşün, qəlbinizi bağlayırsan sancaqa. Güya sancaq bağlılarkı şeytan cin toxunmasın deyib. Bu yanlışdır. Əksinə peyğəmbərimiz nə deyir? Kim qəlbinə Allahdan başqasını bağlayarsa, onu tərk edələr. Kim gözmuncuğu asarsa, gözmuncuğu, ona təmim ev deyirlər, qorunmaq üçündür. Allah o muradına çatdırmasındır. Çünki sən qəlbinə bağlayırsan parçaya, gözmuncuğuna, əskiyə, sancaqa, olmaz belə şeylər. Əksinə uşaqlar daha da pis olur. Kışır bağlayır gecə yatağımda sancaq var və bəzən uşaqların başının altına bıçaq qayçı qoyurlar. bıçaq qayçı mənə qoruyacaq. Bunu əslində vəsfəsiz verənlər cinlər, şeytanlar. Sən qəlbini bağlayırsan ki bıçağa, qayçıya. bıçaq qayçı nədir? Biz də qoyurdular uşaq vaxtı. Batıldır. Mən də bıçaqla yatmışam, qayçı ilə. <laughs> yəni uşaq vaxtı bilməmişik. Yəni sonra öyrənmişik bu batıldır belə şeylər. İynə taxmaq, qayçı qoymaq, muska, göz muncuğu olmaz belə şeylər. E, bu, yəni bunlar səni qorumas. Göz muncuğu nə də səni qorusun. Və ya təxminən Quran ayələrini yazıram, qoyuram başın altında. Yoxdur belə bir şey. O Quran ayələrini oxu, oxumaq lazımdır Quran ayələrini. Yəni belə şeylərə inanmayın. Belə şeylə yox dinimizdə. Əlbəttə ki, bu cahillikdir. Hmm. Yəni bununla insan qorunmaz. Qorunmaq ancaq zikirlər, dualar. Əksinə uşaqlarınızı daha da nəyinirlər, pis edirlər. Sonra deyir uşaq yatmır. Nəbylimnə falan peşman, olmaz belə şeylər. Hı -hı. Yəni gündə bir dənə şey çıxarddılar. Olmaz belə şey. Allah qəlbinizi Allaha bağlayın. E, sualımız belədir. Bəxt açmaq üçün hər hansı bir duanı oxumaq lazımdırmı? Zikr, əstarf zikri, la havla və la quvvatə illə billə zikri, sonra salavat zikri. Bütün bunlar hamısı zikirlər nə üçündür? İnsanın xeyr üçün və Yunus peyğəmbərin duasından danışdıq dünən, bu gün də təqdim olacaq möhtəşəm bir dua, sıxıntıların aradan qalxması üçün, həmçinin bu gün başqa bir dua hansı peyğəmbərimiz səhabələ öyrətmişdi. Bütün bu zikr dualar nə üçündür? Vaqt açılmaq olsun, sıxıntının aradan qalxmaq olsun, problem olsun, hər şey içində. Bir sualı var, xahiş edirəm bunu oxuyum. Buyurun. Bir dinləyicimiz yazıb ki, bəzən belə e, məlumatlar yayılır və sonra görürsən ki, e, ateist, deist, sonra müsəlmanları məsxərəyə çevirir. Belə bir rivayet varmı? Deyə, belə bir rivayet yoxdur. Bir danışırlar ki, sosial şəbəkələrdə guya Ömər müxtar da günəşi saxlayıb. Həzrət Əli günəşi saxlayıb. Bu yanlışdır. Belə rivayetlər yoxdur peyğəmbərimizin sahabelərindən. Yəni peyğəmbərimizə sahabelər haqqında o qədər fəzliyyətlər var ki, əhləbeyt haqqında uydurma ehtiyacı yoxdur. Hə insan necə günəş saxlaya bilər? Günəşi də əli ilə saxlayar. İnsan günəşinə arasında neçə milyard məsafələr var. İnsan günəşi günəşi necə saxlasın? İnsan günəşə NASA yaxındura biləcək aparat yaxın gələ bilmir günəşə. Yəni Ömər ibn Xattab günəşi saxladı, Əhzərət Əli günəşi saxladı. Bunlar uydurmadır. Belə şeylər danışmayın. Belə şeyləri də sonra yayandan sonra bəzələrlə ki, bax bunların ehtiqadına bax, insanı nəyinlər məsxərəyə qoyurlar. Bunlar yanlışdır. Belə cəhri rivayətlər yoxdur. Bəzi suallarımız. Hə, davam edeyim. Yemək soxurdum ki, yeməyə gəl. Əsgalə <laughs> iftara. Ə deyir ki, oruç tuturam, orucumdur. Anama bağışlaya bilərəmmi? Yox, yox. Anası o... sağdı, çox üzr istəyirəm, həcəm. Amma xəstələnib deyə bül tuta bilmir. Yox, yox. Orucu heç kimsə, heç kimsə bağışlamır. Anası üçün ən gözəlinə bağışlaya bilərsiz. Xəstədir, Allah şəfa versin. Əstəğfurullah zikri, nə deyəsə, "Rabbighfirli və valideyə" vali deyirəm, "Məni və valideynimi bağışla." Biz dedik axı, digərlər üçün edilən yeganə zikir nədir? İstighfar. Bağışlama diləmək. Deyəsən ki, "Rabbighfirli vali, və valideyə, ey Rabbim, məni və valideynimi bağışla." Onu deyəndə, yəni valideyninin yerinə Allahdan bağışlama diləyirsən. Və bu da bütün xeyr qapılarının açarıdır. Çünki biz nə demişdik? Əstağfurullah zikrinə nə var, fayda var, xeyr var, bərəkət var, şəfa var. Bir də bunu səni valideynin üçün yerinə edirsən. Hmm. Ə, mənim qayınatam dünyasını dəyişib, amma tez-tez onu yuxuda görürəm. Ə, belə halda nə etmək olar? Ruhu şad olsun deyə. Allah deyir. rəhmət eləsin. Yuxuda Hı. görən üçün deyirlər ki, bu yuxu yozma barəsində, yuxunuz -yoz barəsində vaxt çatdığı yadı dinləyirsiniz, nə zaman danışacaqsınız. Bu cin <laughs> şeytandan qurtardıq, <laughs> Allaha şükür. Ə, İnsan bir dünyasını dəyişən görübsə yuxuda, onun üçün dua eləmək lazımdır. Belə deyirlər yuxu yazanlar ki, onun üçün çoxlu dua eləyin ki, Allahım günahlarını bağışla, məkanını cənnət elə, qəbr nuru ilə. Yəni ola bilsin ki, yuxuda görən insan bizlərə ehtiyacı var. Onun bizim yuxuda onu görməyimiz odur ki, bizə ehtiyacı var. Biz onun üçün dua eləyək. Yəni bunu yuxu yazanlar bu sahəni bilən mütəxəssislər belə deyirlər. dua etmeye onlar. Ee, hocam böyle bir sual var. İftara çağrılan da yemek yiyip kurtardıktan sonra hansısa bir dua veya söz demek vaciptir mi iftar meclisine çağırıblar? Yok vacip değil sadece müsteher bir şey vardı ki Peygamberimiz sallallahu aleyhi ve kimse kimsə ona bir yemeği verende veya evine gedende, konalıq süfrəsi açanda belə dua edərdi. Yani, yəni afteran dikumu saimun hər zaman sizin süfrənizdə oruç tutanlar oruc atsın. sizin yeməklərinizi xoş insanlar yesin və səllatə alaykumul məlailəka mələklərin xeyirduası üzərinizə olsun. Yəni gözəl bir duadır. Bu müstəhəb bir duadır. Edədə bilərsən, etməyə bilərsən. Yaxşı da etsən. Etsən yaxşıdır. Dua, tapılmış toğanı yandırmadan dənizə atmaq olar mı, yoxsa mütləq yandırılmalıdır? Yox, yox, o dənizdə o falçılar edirlər də. Yenə sözü insan var falçıya müraciət eləyir. Uh -huh. Deyir ki, mən evimdə tapmışam deyir onu at dənizə, ayaq yoluna at. Niyə görə açılmasın deyə. Hər zamansa falçıya möhtac olursan, onu atmırsan. Onu açırsan, əlcəy giyirsən, ixlaz, fələk, nasrənin oxu açırsan, yanaşı şey isə yandırırsan. Uh -huh. Məncə bunu necə poza bilərəm? 3 ildir özümdə acaud hiss edirəm. İşim tərsqedir, heç bir şey alınmır və hər kəs də deyir ki, sənə cadu ediblər. Hər kəs deyir, o boş söhbətdir. Hər kəs deyir, hardan bilir hər kəs. Hı -hı. Hər kəsindən deyil. Birinci çoxlu Quran dinləyin, çoxlu zikr eləyin və xüsusən Əl-Baqara surəsini evdə çox dinləyin və çoxlu zikr elə, la havla və la quwwata illa billah zikri nemətdir cadunun dağılması Hı -hı. üçün, qorunmaq üçün, göz dəymədən, hər bir şeydən. Dilindən düşürmə. Hər şey görə də deyillər, olmaz. Zikirlərə sarıl. Bu gün də möhtəşəm bir zikirdən danışacağıq inşallah. İnşallah. 2 e, dəfə qurban demişəm. Dədim vaxtdan da imkanım aşağı düşdü. İllər də kəsə bilmirəm. Nə ilə əvəz edə bilərəm qurbanımı? Onu heçsənən əvəz etmirsən. Heçsənə əvəz etmirsən. Yəni əgər imkanın olanda kəsərsən, bir də ki, insan hər bir şeyə görə nəzir deməs Yəni e, bəzən də insan elə bir nəzirdir ki, sonra onun yerinə yetirə bilmir. Nədir peyğəmbərimiz innamə yustaqraju minal bəxil. E, yəni nəzirdir paxıl insandan çıxır. E, Paxıldan. Yəni əgər varınc imkanın varsa, gedə qoyunu kəs, kasiblərə yardım elə, dua elə. Amə etmisənsə, baxın, nəzrin ölkü məhkurudur, bəyənilmir. Amə etmisənsə, yerinə yetirmək artıq sənin boynun borcu oldu. Qorus kəsə bilərmi soruşursun? Yox, yox, nə etmisənsə onu imkanın olanda edərsən. Bir də ki, insan nəzir etməmişdən əvvəl imkanı olmadığı, malik olmadığı bir şeyi nəzir etməz. Bir dinləyiciniz mənə yazıb ki, nəzir edib ki, Hı -hı. hər ay Hı -hı. 20 il Hı -hı. hər ay birnə dana kəsəcək. Deyirəm sənə imkanın Hı -hı. var, deyə yox də niyə etmisən? Deyir, bir anda həyəcana qapıldım, Hı. uşağım xəstələnmişdi. Derəm, belə nəzir olmaz. İnsan deyir ki, fime yemlik. Yəni sahib olduğu, malik olduğu bir şey nəzir edər. Sən necə nəzir edə bilərsən ki, doğru deyil elə nəzir. Nəzir edəcəksə imkanına görə, az olsun imkanına görə bir şey olsun. Edəcəksə. Amma o bəyan edilmir. Ədə etmirsənsə boynun borcu düşmə altı buyurur. Vayu funa bin nəzir. Onlar nəzlərinə vəfalıdırlar. Amma ki malik olmadığı bir şey insan etməz. Mm -hmm. İslamdan qaba hansı din olub soruşur dinləyicimiz? İslam mə Məddinə Məkkəni qəsd edirsə, Məkkədə e, din mm -hmm. qalmamışdı. Mm -hmm. Məkkə dövründə ancaq e, bütpəralıq qalmışdı, mm -hmm. müşriklər qalmışdı. İbrahim peyğəmbərim din dəyişdirmişdilər. Mm -hmm. Kəbənin ətrafında 360-dan çox büt var idi, içərisindən bərabər Ümumi 600 dən yani, bütləri var idi. O bütlərlə Allah'a yaxınlaşırdılar. Dedilər ki, bu bütlər bizi Allah'a yaxınlaşdırır. 6 ta ayə Qur'an-Kəmdə. Mm -hmm. insə "Və insən əl təvəmmən xalaqa semavəti vəl-ardı. Sorursan ki, göyləri yerlər kim yaradı? Digərləri Allah yaradı." Bəs bu büt nədir? Dedilər ki, bu biz bu bütlər bizi Allah'a yaxınlaşdırır. Yəni o bütlər salih insanlar idi. Öləndən sonra onları bütləşdirdilər. Məsələn, Lat bütü var idi. Mm -hmm. Lat nə demək idi? "Kəneyyəlikdiləhümü səbiq." Yəni həccə gələnlərə həcc ibadəti, həccə gələnlərə yardım etmə məhkəm müşküllə dördündə var idi. Mm -hmm. Sadəcə həccin qaydalan dəyiştirmişlər. Adı Abdullah idi. Həccə gələnlərə soyuq bişirərdi. Öləndən sonra nə etdilər? Dedilər ki, bu salih insan olub həccə gələnlərə xidmət eləyib. Onu nə etdilər? Onu bütün elədilər. Dedilər ki, bu salih ruhdur bu bütün içərisində. Bu bizi Allah'a yaxınlaşdırır. Quran oxuya bilmirsənsə cadunu istighfar zikri ilə batil edə bilərəmmi? Əlbəttə ki. Bə elbetde ki. Və üstəlik dinlə. Dinləyək ki bilirsən. Evinizdə dinliyin. Məsəl üçün Əlbeqara surəsi dinliyin, çox gözəldir. Safa surəsi dinliyin. Əsasən nədir? Əlbeqara surəsi. Hı -hı. Çox üzr istirirəm də, uşaq ə, tələf etmişəm. Bilirəm günahdır, vicdan azabı çəkirəm. Mən nə edim ki, günahım bağışlansın? Ancaq tövbə etmək. Hı -hı. Yəni tövbə etmək, bağışlanma diləmək o günaha bir də qayıtmamaq. Və bir də soruşur ki, e, kəsmədiyin qurban deyilən adam üçün ağırlıq gətirə bilərəm. Ağırlıq gətirməz də, amma insan e, imkanı varsa kəssin nəzir deyibsə, amma imkanın yoxdusa elə bir nəzir deyilmə Əla bir nəzir etmə imkanı yoxdursa. Cadu boş şeydirsə, niyə onu tapanda açıp və müəyyən surələri oxumaq lazımdır? Boş şeyd olmayanda ki, yəni cadudan qorxmayın. Boş şeyd olmayanda ki, bu batildir, bu haqq deyil. Hı -hı. Onlar güya cadu edənlər, falçılar özlərindən elə göstərilər ki, güya mələklərinə əlaqədədir, güya Allahdan bunlara vergi verilib. Boş şeyd olmanda batildir. Hı -hı. Yəni o mənada, amma var, batildir. Küfrdür. Allaha isyandır. Onu edən və elətdirən cəhənnəmdə əbədi yanacaqlar. Hı -hı. Yəni batıldır ki, inanmayın bunlara. Yəni buna görə qorxmayın. Ba Onun batıl etmə yollarına başvurun. Falçıdır, cadukar deyil. Hı -hı. 12 il də Yaşar müəllimə qula asıb maariflənirik. Sualım belədir. Qohumluq əlaqələrinə kəsmək günahdır. Bəs qohumlar sənin pisliyini istəyir, səninlə danışmaq istəmirsə, o zaman nə etməli? Yəni onlar istəmirlərsə, mm -hmm. o zaman e, sizdən günah getdi. Mm -hmm. Əsas odur ki, siz o əlaqələri kəsən olmayın. Mm -hmm. Amma kimsə bunu edibsə, kəsibsə, o günah daşıyır. Mm -hmm. Sizdən günah yoxdur o zaman. Mm -hmm. e, Yaşar müəllim, hər il bizim beynimizi təzələyirsiniz. Allah razı olsun. Allahumuzdan razı olsun. Maşallah olsun. O qədər gözəl danışırsınız ki, adam istəmir vaxt bitsin. Sualım isə belədir. Məndə hamam, ayaq yolu bir yerdədir. Dəstəmaz alanda, hamamda alıram. Bilmək istərdim, ayaq yolu orada olduğu üçün bunun hər hansı bir qüsuru varmı? Yox, qüsuru yoxdur. Onsuz da zamanımızda elə hamısı bütün ayaq yol Hı -hı. Ə, hamam bir yerdədir. Hı -hı. Orada dəstəmaz almaq da eyb etməz. Hansısısa surəni dinləmək savabdırmı və mənasını bilmək vacibdirmi dinləyəndə? Bu vacib deyil, amma dinləmə özü nədir? Şəfadır. Yəni insan Qurani-Kərim özü şəfadır, dinləyin. Bir dinləyici soruşur ki, yuxuda deyə görmüşəm ki, boynuma qurban düşü, vacibdir ki, yuxu ilə həml edilməsin. <laughs> yuxuda boynunuza yuxu görsən, boynuq qurban, mən kəsməlim? Yox, yuxu ilə elə hökm çıxarılmaz. <laughs> Soruşmaq istəyirəm Yaşar müəllimdən ki, körpəm vaxtı var idi daha doğrusu, yazılıb, Allah rəhmət eləsin. Xəstəxanada o gecə çox qəribə məxluqatlar gördüm, sıxıldım. O günün səhərində elə xəstəxanada körpəm dünyasını dəyişdi. Bunun e, hər hansı bir səbəbi ola bilərmi? Nəyəsə bağlı ola bilərmi ocaq? Yox, yox, o gördü, nəyəsə bağlı olmamaz. O birinci insan həqiqətən də əgər dünyasını dəyişəcəksə, o Allahın qədəridir. O gördüyün, gözlə gördüyün nəyəsə görə deyil. Yəni Hı. ölümdür. Bular hamısı Allahın qədəriyləndir. Yəni Allahın qədəri olmadan heç kimsə dünyadan köçməz. Hər kəsin öz vaxtı var. İstər böy olsun, istər bağaca olsun, istər yaşad olsun. Yəni, ona görə o ondan əlaqəli deyil. Ona, ona görə ə e, narahat olmuyor. Bizim yaxın qohumlarımız var, hətta cadu edən də var. İnsanın üzünə belə nəzər salırlar ki, varın dövlətim var, belə də evimə gəlmədiklərini istəmirəm, mane oluram. Hər zaman bu halda günaha girmiş oluram. Yəni cadu ilə məşğullardılar deyəcəksiniz. Cadu ilə məşğullardılar və evə gələrkən də, yəni üzümə qarşı deyirlər ki, sənin imkanın var, sənin evin var, eşiyin var. E, yəni deyir üzümə durmadan, yəni bəd nəzər edirlər də, yəni. Yəni o deyirlər ki, On deməklərinə görə o eyb etmə, sən dua zikr etdiinsə qorunursan bu bir, ona görə narahat olmazsan. Amma ki cadu ilə məşğuldlarsa, bəli, onlardan e, cadu ilə əgər həqiqətən də məşğuldlarsa, bəli, onlarla əlaqəni kəsmək olar, çünki onların etdiyi əməl e, batil əməldir və onlardır evinə buraxmamaq, bəli. Çünki onlar özləri nə etmədilər, tövbə etmədilər. Onlar özləri mütləq nə etmə tövbə etmədilər. Hocam deyirlər ki, qiyamət 40 gün davam edəcək, doğrudurmu? 40 gün deyil belə. O nə mənalıdır 40 mm -hmm. gün deyirlər? Kimisə çünki qiyamət qopandan sonra rivayətə gəlir ki, 40dır, 40 gündür, qraftd 40 həftədir, 40, 40 aydır. O müddəti Allah bilmir. Yəni mm -hmm. o nə, nəyə qəsd edir? Bu qiyamət qopandan sonra insanların yenidən birinci dəfə suru çalınanda qiyamət mm -hmm. qopacaq, ikinci dəfə israfil suru çalanda insanlar diriləcəklər. O məsafə, o 40 gündür, 40 həftədir, 40 ildir. Allahdan başqa heç kimsə bilmir. Mm -hmm. O o qəsd olunan odur, qiyamət deyil. Mm -hmm. O an Dünya dağıldıqdan sonra insanları Allah tərəfi yenidən diriltmə məsələsi var. Quran Kərim buyurur: "İsrafil ikinci dəfə surunu çalanda və izahum qiyamun yanzurun. Onlar qəbrlərdən qalxacaqlar." O müddət 40 deyir. 40 gündür, 40 ildir, 40 həftədir Allah Allah bəli, Allah. Hmm. Deməli səhərləri yolda olacaq, hocam. Deməli yolda olarkən zöhr namazı girəcək və zöhr namazını qaçırmış olacaq. Səfərdə olanda qaçırmaq olmaz. Səfərdə ondu cəm edirsən, niyə qaçırırsan? Ki? Ha, elə onu soruşur. <laughs> cəm edə biləram biz. <laughs> Bəli, sən zöhr, zöhr namazı səfərdəsən, əsr namazına bərabər -bər qılacaqsan. Qılab. Səfərdə rahatlıqdır. Əsr namazını da qıl. Və ya da misal üçün səfərdəsən, zöhrü qıldın, arxası əsri qıl. Yəni iki namazı bir-birinin vaxtına çəkmək olar. Ya bu namazı onun vaxtına çəkirsən, ya da o namazı qabağa gətirirsən. <laughs> Həmçində məğriblə işa namazı. <laughs> Qurani-Kərimdə bəxtə açan yalnız bir ayəmi var. Qurani-Kərimdə belə bəxtə açan deyə ayə yoxdur Qurani-Kərimdə. Və uh -huh. bəzən oxuyurlar ki, bu ayə bəxtaçmadır, bu ayə ruhu üçündür. Yox, Quranda belə ayə yoxdur. Uh -huh. Quranda var ki, İhlas, Fələq, Nəs bunlar qorunmaq üçündür. Ayətül Kurs qorunmaq üçündür, Əl-Bəqərə surə qorunmaq üçündür. Quran hamısı xeyirdir, faydadır. Quranda belə var. İnsanın e, sıxıntının aradan qalxması buna dəldiyinimiz buyurur ki, bəxtaçmaq demir. Ki, məsəl üçün izə izələtul kərb, yəni sıxıntının aradan qalxması, hər bir insanın sıxıntısı fərqli olar. Onun üçün dualar var, onun üçün zikirlər var. Yəni dinimiz buna belə yanaşır. Yaşar qardaşımı salamlayıram. Allah ondan razı olsun. Rusiyadan dinləyirəm. Hər gün adım Asifdir. Allah, Allah razı olsun. Allah bütün bizim dinləyicilərimizi qorusun. Hamısını -hə. oxumuruq. Üzülürəm sayəsində çox yazırlar bizə dinləyicilərimiz. Əllah həm də olsun sosial şəbəkələrdən bütün dünyadan dinliyirlər. Hamısını oxuya bilmirik vaxtımıza görə üzrlü sayınıyam. Yəni. Cənabət qüssulu alandan sonra dəstəmaz almaq lazımdırmı hocam? Ehtiyac yoxdur. Cənabət qüssulundan sonra dəstəmaza ehtiyac yoxdur. Çünki dən əlbət qüssü alanda o dəstəmazı Hı. əvəz edir. Əsas odur ki, ağız burun yuyulsun bildik. Qurani-Kərimi ərəb dilində oxumaq daha mı səlavətdir yoxsa Azərbaycan dilində tərcüməsini oxumaq? Ərəb dilində oxuyuruq ki, şifa üçün oxuma özü insana şifa verir Hı. həm də hər hərfininə görə insan on səlavət qazanır. Öz dilimizdə də oxuyuruq ki, başa düşək. Yəni həm belə oxuyuruq, həm belə oxuyuruq. E, bu sualıma aydınlıq gətirməsini xahiş edirəm və ətraflı olaraq gecə namazında vitir bir rükətli deyərkən, İhlas, Fatihə, rükü, təşəhhüd, salamlar. Bəli. Bununla bitiririk, yoxsa vitri Eyni axşam namazını mı qılıb bağlayırıq? Yox, bir bir rükatlı bitir elə dedi dinləyicimizin dediği kimi qınları bir rükatla bitirir. <laughs> Hıh. Allah razı olsun, bizi çox məlumatlandırırsınız. Küllamızdan cümlemizdə. Maraqlı bir sual var burada hocam. Hocam deyir, ə, övlad arzusunda olanlar üçün gözəl bir dua, dua tövsiyə edə bilərsinizmi və övladım olmursa bunun səbəbi cadı ola bilərmi? Hər şeyi cadıya bağlamayaq inşallah. Cadısal bunlar təmizləmək çox rahatdır. Əlimizdə o qədər Quranlar var, Quran var, surələri var əstarfullah zikirdən düşürməyin. Yunus peyğəmbərin zikiri xüsusən dilinizdən düşürməyin. Bu gün də inşallah dua məqamında çox möhtəşəm bir duaya toxunacaq peyğəmbər. Bu çox-çox tövsiyətli dualardandır. Yəni bu dualar mütləq insan nə etsin, dilindən düşülməsin. Çoxlar öz evlərini çəkir, göstərir, hər kəs də baxır telefonda. Sonra gözləyir. Am onu soruşur, gözləyə bilərmi? Əlbəttə ki. Hı hı. İnsan nəyə görə öz ə, əlində olan nemətləri paylaşsın ki? Nemətlərini özün ə, necə deyirlər? Xamur, xamur istifadə edirədə. <laughs> Özün yə, izin ondan rahatlanan ailənnə bərabər bəzən də görsən ki, e, körpə uşaqların şəklini paylaşırlar. Uşaq yenidən dünyaya gəlib, mən dinləyicilərimizə görəndə dərhal deyirəm ki, o uşağın şəklini qoymusan. Bu kime göstərirsən? Göz ola bilər, kimsə nəfsi keçə bilər. Uşaq təzə dünyaya gəlib şeydə sosial şəbəkələrdə daha görməyən insan qalmadı. Niyə? Yəni bu düzgün deyil. Göz var, nəfis var. Bəs balaca uşaqlar Yani hmm. e, her şeyi böyle neyin ise bu Allah'ın verdiği nimetler yiyirsiz. Özün için isfadeliyim e, Hocam. Doya e, doya. Doğa doya. doya, doya. E, ferz namazdan sonra dua edirdim, sonradan eşittim ki düz etmiyormuş. Doğrumu? Fərz namazlarından sonra edilən zikr var. Duaları səcdədə də ən yaxşı vaxtdır. Duaların qəbul məqamı səcdədədir. Bir də e, təşəhhüdün sonunda. Hı -hı. Amma e, istədiyin birdən sıxıntın varsa dua edə bilərsən, amma verdiş alma səhv olmaz. Bəzən hər şey verdiş ansalla ki, mütləq e, fərz namazından sonra dua. Yox, fərz namazında zikirlər var. Peyğəmbərimizin elədigi zikirlər var. O zikirləri elə. Duanı istədiyin vaxt edə bilərsən. Səcdədə, təşəhhüdün sonunda və ya birdən sıxıntıya düşmüsən. Fərz namazından sonra dua edə bilərsən. Edə dərsən. Sadəcə värdi şanla salma. Mhm. Bir sualım var. Axşama qədər qonşuya pislik edib, zorla davaya dəvət edirlər. Söyürlər. Yalan anda orucam deyir. Heç bir günahı olmayan adama sataşıb, tutulan orucun kimə, nəyə savabı olacaq? Sataşırlar, dava gürültü çıxardılar. Qarşı tərəf isə çox sakit insandır. Öz də orusludu, vallahi ona yazığım gəlir. Ağlayır gecə gündüzdə. E, Bun ona sataşırlar. Heç kimlə işi olmayan bir insandır. Hər şeydən cavablandırsınız. Çox böyük günah edirlər. Hər şeyin samablarını ona verəcəklər axirətdə. Hmm. Və üstəlik Allahdan qorxsunlar bu dünyada. Başlarına bəla gələ bilər. Yəni Çünki insanı sən incidirsənsə, Hı -hı. o səbəb sənə bəddo eləyə bilər. Hı -hı. Yəni nə lazımdır? Və xüsusən də ki, axirətdə müflis olacaqlar. Nə deyə peyğəmbər məsəl olsa, insanlar gələcək qiyamət günü deyir, namazla, orucla, hamısını paylaşacaq kimlərə, ona paylaşacaq, buna paylaşacaq, buna paylaşacaq, müflis olacaqdı və sonra da üz-üzədir cəhənnəmə atılacaq. Yəni nə incitsə və qonşunu xüsusilə incitmək dinimizdə ən böyük günahlardan birisidir. Hı -hı. Yəni bir var ki, insanı incitmək Böyükünə bir də va qonşunu incitmək buyurur Peyğəmbərimə sallalləm la yadxurul cennə. Deyir ki, qonşusunun qonşusundan əmin olmayan cənnətə girməz. Nə deməydi o? Yəni qonşulara incitirsən, qonşulara əziyyət verirsən və sənin şərrindən əmin deyillər. O insan da cənnətə girməz. Peyğəmbərə soruşulur bir dəfə ki, ey Allahın rasulu, fulan qadın baxın, fulan qadın gecə namazları qılar. Günüzlər orucla keçirir qonşunu əziyyət verir də cəhənnəm əhlidir. Dilə ya Rasulullah. Yəni əzabı görəcək cəhənnəmdə. Əbədi qalmasa belə. Dilə ya Rasulullah, axı o gecə namazları qılır, oruç tutur, ibadət eləyir, deyir ki, cəhənnəmə girəcəyidir. Amma bir insan deyirlər ya Rasulullah, yəni vacib namazları qılır, müstəb namazlar yox, əməllər yox, deyək o cənnət əhlidir. Niyə? Qonşusuna əziyyət vermir. Qonşuya əziyyət vermək ən şiddətli ən böyük pis murdar günahlardan biridir. Həmçinin qonşuya yaxşılıq eləmək Allah dərgahının ən səhabə əməllərindən birisidir. Hmm. Allah da Quran-ı Kərimdə tövsiyə edir qonşuya yaxşı davranmağı. Ə, övladım yoxdur, yoldaşımdan ayrılmaq istəyirəm, amma o istəmir. İllərdir gözləyirik, olmur da. Ana olmaq haqqını əlindən ala bilmərəm. Çox çaresiz qalmışam. Kişidir, yəni də uşağının olmaması onun səbəbindəndir. Yoldaşından analıq haqqını, analıq istəyini almaq istəmədiyi üçün boşanmaq istəyir, amma qadın istəmir. Allah kömək olsun, nə deyə yani. Allah kömək olsun. Yəni, yəni. Belə məsələlərdə Allah kömək olsun. Duaydın, ya yəni, Allah böyükdür. E, Allah yəni. onlara evlad qismət eləsin. Allah onlara tezliklə evlad qismət eləsin. Məncə də, yani. Gözəl Ramazan ayında Allah onları sevindirsin, ya. Amin inşallah. Amin. Cənnət Cəhənnəm bütün insanlar üçündürmü? Iı, və ya xot başqa dinin insanlar da cənnətə gedəcəyimi? Bu haqqında mümkün olsa bir az ətraflı danışardı o cənab. Vallahi Allah iman gətirir, insan ibadat eləyir. Yəni əvvəlki ümmətlərdən də iman gətirənlər olub peyğəmbərlərinə və sonuncu peyğəmbər Məhəmməd sallallə. Yəni kimlərin hara düşəcəyi biz öz ibadətimizi eləyək, biz öz dərdimizi çəkək, özümüz, ailəmiz əvvəllər nə olacaq, kimlər nə olacaq, kimlər nə olmayacaq. Biz çoxlu duada ki biz cənnətə qəhr olaq. Yəni kim olacaq, kim olmayacaq, Allah bilir. Allah bilir. Kimin kimə çatıp, kimə çatmayıb, deyin, kimin durumu, durumu nədir? Yenə də onu Allah bilir. Yeter ki biz özümüzü düşünək. Bizim əsas dərdimiz nədir? Özümüz nə olacaq? Yəni öz, insan özünü ə e, qurtarmağa çalışmalıdır. Özüdür, Hı -hı. ailəsidir, yaxınlarıdır, dostlarıdır. Hı -hı. Allah hər kəsə cənnət qismət etsin. Biz dua edək. Amin inşallah. Ə e, salavat və əstağfurullah zikrini dəyəndən bəri ruhum çoxalıb. Buna görə Yaşar müəllimə təşəkkür etmək istəyirəm. Allah razı olsun. <laughs> Allah həmd olsun. Yaşar müəllimə hə, Allah həmd olsun. Biz üzərimizə düşənə deyirik. Həmd olsun Allah'a. Maraqlı sualdır, həcəm. Deyir ki, ə, ha, atamdan qalan mirasın bizimlə və ikinci arvadı ilə bölünməsinə əmilərin mane olur hekayəsi var. Bizimlə də danışmırdlar ki, istəməyin evdən, maşından pay, amma bizim çox ehtiyacımız var. Əmilərim çoxmu günah edir? eşidirlər ağızda. Yəni mirası əgər o insana miras düşürsə, Hı -hı. yəni deyək ki, bir ata dünyasını dəyişib və ya miras qalıbsa, o mirasa mane olmaq ən böyük günahlardan birisidir. Yəni düşünün, miras səndə onun haqqına girirsən. Miras onundusa, sən ona mane olmaq ən şiddətli günahlardan birisidir. Yəni Allahdan qorxsunlar. Bu gün siz buna mane olarsınız, ona görə də Allah təala sizləri cənnətə girməyinizə mane olar. Bu dünyaya görə dəyər mi? Əbədi cəhənnəmdə yanmaq dəyməz. Ey nə ocaq. Hoca maxt saniyələr qaldı. Rəbbimizə şükürlər olsun. E, suzluq getdi, damarlar islandı, Allahın izniylə savablar yazıldı. Rəbbimizə şükürlər olsun. Uca Allah dualarımızı qəbul eləsin. Bu gözəl vətənimizdə, əmin-amanlıq yurdunda Rəbbimizə həm də olsun. Oruclar tuturuq, namazlar qılırıq, dualar edirik. Uca Rəbbimiz hər kəsin dualarını qəbul etəsin. Kimin nə istəyi varsa, Uca Rəbbimiz istəyinə arsına çatdırsın. Uca Rəbbimiz bu gözəl vətənimizi qorusun. Əmin-amanlığımız, müstəqilliyimiz daimi olsun. Uca Rəbbimiz bizim bu gözəl dövlətçiliyimizi qorusun. Uca Allah ta ordumuza güc-qüvvət versin. Şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Uca Rabbimiz, rəhbərimiz İlham Əliyev cənablarını qorusun, işlərində müvəffəqiyyət bəxş etsin. Uca Allah Tala uzun ömürlər bəxş eləsin. Amin, amin, amin. Ə dua məğamında çox gözəl bir dualar toxumaq istəyirəm. Dünən söz vermişdik ki, bu gün də möhtəşəm bir duaya toxunacaq. Hansı ki, o dua peyğəmbərimiz sallallə əsələn buyurduğu dualardan birisidir. Hər bir sıxıntıya qarşı, hər bir kədərə qarşı ehtiyac anında yetər ki, insan o duaları səmimi qəlbdən etsin, Allahın gücü-qüdrətinə inanaraq etsin ki, Allah təala hər şeyə qadirdir və uca Allah təala bir şeyə ol deyr, olar. Dünən biz toxunmuşdu Yunus peyğəmbərimizin duasından həqiqətən də e, çox möhtəşəm bir duadır Yunus peyğəmbərin duası, sıxıntı anında edilən dua. Yəni dualardan əvvəl et, yol gedərkən bu duanı çox-çox dinlə, sonra istəklərini istə. Hamsı olar, həm duadır, həm zikirdir. Lə iləh illə əntə subhənək inni kuntu minəz zalim. Həqiqətən də bu duanı edib istəklərə nail olan nə qədər dinləyicilərimiz özləri nəyinlər, mənə yazırlar. Ona görə də yəni Ə e, nəyə görə bu duada önəmlidir? Çünki bu dua Allahə zikrlə başlayır. Təvhidlə başlayır. Allah təsbihlə başlayır. Subhanək. Etraf var. Amma orada demədi məni xilas elədiyə. Çünki nə deyir alimlər? Allahı səna etmək duadan üstündür. Bəzən də Allah təala onu tərifləyənlərə, dua edənlərə daha çox verir nemətlərini verər. Yəni dua edə, dua etməyə buyurulur, vacibdir. Amma Allahı tərifləmək, ona səna etmək o da nədir? Çox önəmli məqamlardan birisidir. Ona görə də yəni bu dua ilə başla dualarını bundan sonra et. Yəni həm bu zikirdə, həm duada problemlərin aradan qalxması, sıxıntının aradan qalxması hansı ki Allah təala e, Yunus peyğəmbəri baxın tərifleyir, hətta buyurur ki onun gölvinə Allah təala yenidən ona elçi göndərdi. Daha çox insanlara o nəyi nədi? Elçi göndərdi. Çünki o xoş anında Rəbbini tanımışdı. Uca Allah təala şiddətli anında ona yardım etdi. Ona görə də bu həmçinin bu dua nə deməyidi? Şiddətə düşmüsən, sıxıntıya düşmüsən, əlacsızın duası. Deyir axı Quran-Kərimdə: "Əmmen yucaybul muttarra iza daa və yekşifus su". Sıxıntıda, yəni əlacsızlıq, əlacsızın əl darda qalan duasını qəbul edən kimdir? Yunus peyğəmbərin duası, elə darda qalan duasıdır. Və darda qalanın dualarının ən şahıdır ki, Yunus peyğəmbər nə zaman etmişdi? Balığın qarnındakən dənizin dibində zülmətlər içərisində. Allah nə etdi? Onu xilas etdi. Və sonra nə buyurur? Baxın. Yəni həqiqətən də ins Allah'a olan iman insanı çətin vəziyyətdə xilas edər. Bəladan, müsibətdən xilas edər. Və kəzəlikə nüncil müəminin biz həmişə müəminləri belədir xilas edərir. Ocaqla təbii anbiya surəsi 88-ci ayədə. Yəni həqiqətən e Yunusun qəvmü də iman gətirdib Allah tərəf onlardan bəlanı uzaqlaşdırdı. Nədir? İllə qawm Yunusa ləmmə əmənū. Ancaq Yunus qəvmindən başqa o zaman ki iman gətirdilər, kəşəf nəənhum əzabə l-xizyi fi l-hayət id-dunyə. Dünyarısı qayğıçılığından əzabını onlardan qaldırdıq. Həmçinin burada Yunus peyğəmbərin duasında ən böy, yəni ibrət nədir? Təsbih, yəni subhənək sözü Altıncı nədir Qurani-Kərimdə peyğəmbərimizə "Və ləqad nəəlemu ənnəke yədiqü sadrakə bimə yəqulun" bilər. Onların dediyinə qarşı qəlbin daralır. Fə səbbih bihamdi rabbik. Rəbbinin şanını təriflərdinə. Sübhana Allah, elhamdülillah və kum minə sədidən. Səcdə edənlərdən ol. Ona görə də bu Yunus peyğəmbərin duası hər kəs sıxıntısı olan, kədəri olan, problemi olan hər şeyə qarşıdır. Ona görə də bunu gələ nə edəyik? Ramazan boyu dualarımızın əvvəlində deyək. Ramazan boyu dualarımızın əvvəlində, yəni Yunus peyğəmbərin duasını çox-çox dinə, sonra Allah təalldən istə. Çünki bu ən əzəmətli, ən möhtəşəm nədir? Dualardan birisi ki, Allah təala Quran-ı Kərimdə bunu bizlərə ibrət üçün buyurub ki, ney niyə biz də bu duaya sarılaraq, yəni bu duanı dilimizdən düşürməyək. Bu gün isə başqa bir möhtəşəm bir duaya toxunmaq istəyirəm. Yəni e, bu da ən əzəmətli dualardan birisidir ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm sahabelər öyrətmişdi və bunu adlandırmışdı duaül-kərb. Yəni sıxıntıda olanın duası. Yəni sıxıntılar fərqlidir. Yəni bir insanın borcu var, bir insanın e, evlənmək istəyir, bir insanın evlad istəyir, birisi ruzu istəyir, birisi vəzifəsində irəllənmək istəyir, birinin üzərinə düşən məsuliyyət var, birinin xəstəliyi var, birinin qorxduğu bir şey var, birisinin fağırlığı var və s. hər bir şey. Düşünün, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm sahablərə bunu öyrədib, amma o duada Bir kəlmə də yoxdur ki, Allahım mənə xilas elə. Allahım mənə ruzi ver. Allahım məni sıxıntı aradan qaldır. Nəyə görə? Çünki bu dua başdan ayağa Allah tərifləmə idi. Ona görə də Allah sənin qəlbində bilir, sənin sıxıntını bilir, sənin dərdini bilir. Ona görə dillər ki, dual məqrub dillər bunu. Sıxıntıda olanın duası. Sadəcə peyğəmbərimiz Allah təalanın əzəmətli adları ilə Allahdan nənədi istədi. Vaxı nə, nə demişdi peyğəmbərimiz? Lə iləhə illallah. Yəni hər kəs bunu bilir. Lə iləhə illallah el-Azim el-Halim. Yəni belə deyir. Əzəmətli və həlim Allahdan başqa ibadətə haqq məbud yoxdur. Öz dilimizdə də deyə bilərik. Lə iləhə illallah el-Azim el-Halim. Lə iləhə illallah, Rəbbul Arş-ı Azim. Əzəmətli Ərşin Rəbb-i Allahdan başqa ibadəti lahaqq məbud yoxdur. La ilahe illallah, Rabbus samawati wa Rabbul ardi wa Rabbul arshil kerim. Göylərin Rəbbi, yerin Rəbbi və kəramətli kürsünün Rəbbi Allahdan başqa ibadətə layiq haqq məbud yoxdur. Baxın, burada peyğəmbərimiz uca Allahlara ən əzəmətli adlarla təvəssül edir. Birincisi təvhid. Yəni la ilahe illallah, Allahdan başqa ibadətə haqq məbud yoxdur. Yəni, Allahdan başqa heç bir şeydən dua edilməz, ibadət edilməz. dua, ibadet, her şey Allah'ın hakkıdır. El-Azim. Al Çünkü neye göre? Azametli odur. El-Halim. Hemçinin kullarına karşı mülayimdir. Ve sonra ne deyir? La ilahe illallah Rabbul Arşil Azim. Azametli Erşin Rabbi. Erş yedi saman üzerinde. Düşünün ne demeydi? Erş. Allah'ın erşi. Nece ki buyurur? Vasi'a kursiyu semavati vallar. Onun kürsüsü göyleri yerleri ahat etmiştir. Kürsü yedi sema, yedi gök kürsünün önünde Səhrərlərlə halqadır. Kürsü də Ərşin önündə. Kürsü yəni uca olan qədəmlərinin qoyduğu yer. Allahə layiq bir sifət biz keyfiyyətini bilmirik. Allahın sifətləri bəlli, amma keyfiyyəti nədir? Bəlli deyil. Görün Ərşin əzəmətində ki, buyurur Quran-Kərimdə: "Və yahmilu 'Arşə rabbika fawqahum yawma idzin səmaniyə." Qiyamət günü sənin Rəbbinin Ərşini 8 dənə mələk daşıyacaq. Düşün o nə deməyidi ki, peyğəmbərimiz susdu deyik, onların birisi sifəti haqqında mehrajda mənə icazə verildi danışım. Qulağı ilə çiyin arası 700 illik məsafədir. Yəni düşün Allahın əzəmətli əlşi, desən, ərəbəsən əzəmətli əlşin rəbbisən. Yəni mənim sıxıntım nədir ki, sənin o e, belə yaratdığın məxluqat önündə. Baxın, Rabbus semavat və Rabbul ard. Həmçinsən göylərin, yerlərin rəbbisən. Yəni bu boydu əzəmətli məxluqat yaratmısan. Deməli mənim də sıxıntımı aradan qaldırma qadirsən. Sadəcə Allahdan bu adlarla istəyirsən. Və rabbul arşil kərim. Baxın, duada bir kəlmə var ki, peyğəmbərimizdən Allah mən xilas elə yoxdur. Sadəcə bu kəlmələri deyir. Və peyğəmbərim dedi ki, dua kərb sıxıntının darda qalanın duası. Baxın, sıxıntının darda qalan duası. Ona görə də yəni əzəmətli bir duadır bu. Burda dəlil nədir? Subut nədir? Ən-əlmüsninə əlallah. Yəni o kəsler ki, Allahın şanına təriflər deyirlər. Allahı tərifləyirlər uca adları ilə. Yəni həm təvhid, həm uca olan şanı, əzəmətli, əl-həlim. Allah təal onu tərifləyənlərə, istəyənlərə də istəyənlərdən daha çox verər. İstəmək vacibdir dua. Amma Erdvanın əvvəlində Allah sənəvarsa, deməli Allah təala istəyənlərdən daha çox onu tərif edənlərə verər. Yəni onu tərifləyənlərə verər. Baxın nə əzəmətli bir dua. Ona görə də nədir? Yəni kərb nə deməyi idi? İnsanın sıxıntısı var və ya qəlbində narahatçılıq var. Bunlar artıq nəyə irəli gəlir? Bizim problemi ola bilər, borcu ola bilər, ailə problemi, xəstəlik və s. Bu insana qəm-qüssə gətirir, kədər gətirir. Qalbını bununla məşğul edir. Onu gönədiyib peyğəmbərimiz qəlbini onunla məşğul etmə. Qəlbini bununla məşğul et. Lâ ilâhe illallah el-Azîm el-Halîm. Lâ ilâhe illallah, Rəbbul Ərş el-Azîm. Lâ ilâhe illallah, Rəbbü semâvâti və Rəbbul ardı və Rəbbul Ərş el-Kərim. Çünki bununla dilini məşğul et, bununla qəlbini məşğul et. O zaman Allah təala sənin qəlbində olanları bilir, sıxıntılarını bilir və səni sıxıntıdan xilas edəcək. Yəni bunu dinləndi və qəlbən bunu hiss et. Allah olanda dedi: məhdudluğu. Yəni Allahı tərifləmək bu demək idi. Yəni Allahı tərifləmək Allahın zikirlər Allahı tərif demək idi. Subhanallahu Allahı tərif demək idi. Elhamdülillah Allahı tərif demək idi. Lə iləhə illallah Allahı tərif demək idi. Yəni Allah həm disənə edirsə. Ona görə də, yəni çünki insanın qalbi baxın, Allah nə üçün yaradıb? İbadət üçün yaradıb. Deməli bu qəlbdə, qəlbdə ancaq Allah ibadət etməlidir. Allah ibadətlə məşğul olmalıdır. Allah ibadə məşğuldusa rahatdır. Yox, Allah ibadət etmirsə, məşğuldüysə, deməli nə var? Sıkıntı var, kədər var. Ona görə də deyir ki, nə zaman sənə bir müsibət gəldi, bir bəla gəldi, ancaq dey bu zikindən, bu təvhid kəlməsi olan zikirlənd deyir, Allaha nəyinə yaxınlaş. Ən əzəmətli nədir zikirlərdən birisi. Hansı ki, bu barədə olmuş bir hadisəni deyim, yəni bunu e, məşhur alimlərdən birisi e, qeyd edir İbn Battal adlı bir e, alimlərdən birisi var məşhur alimlərdən birisi. E, yəni e, Buxarın kitabının hədis kitabının şərhində deyir. Deyir ki, Haddasan yani, Abu Bekr Razi, yəni Abu Bekr Razi bunu mənə dedi alimlərdən bir. Kuntu bi Esbahan, yəni İsfahandaydım deyir. Inda şeyh Abi Nuaym, Əbü Nuaym-ın yanında idim deyir. Aktub an-nəhdis, Əbü Nuaym hədis salim olur. Ondan da hədis yazırdım deyir. Və kan hunak şeyhun axer, başqa bir alim var idi deyir. Əbü Bekr İbn Ali məşhur alimlərdən birisi olub. Yəni fətvadə məşhur idi, fətva verirdi, ilim öyrədirdi. Bəziləri ona deyir, həsəd etdilər, deyir. Həsəd etdilər, on şəhrlədilər, deyir. Onun e, həbs edilməsinə səbəb oldular, deyir. Bu da deyir, Ramazan ayında idi, deyir. Bax, olmuş hadisə özü qeyd edir bunu İbn Battal məşhur alimlərimiz. Faraaytun Nebi sallallahu əleyhi və səlmənam, yuxuda peyğəmbərimizi gördüm, deyir. Və Cibril ən yəminihi, yanında da sağında da Cəbrail var. Yuharriku şəfətəyihi. Dilini tərpədir. dilinden tesbih eksi olmur. Fakale ni Nebi sallallahu aleyhi ve sellem güzel yok yani ibretti. Kulli Ebu Bekir İbni Ali. Ebu Bekir İbni Ali dene ki yed'u bi du'al kerb. Dua'l kerbi etsin diye. Hansı ki o e, ee, Bukhara'daki dua'il kerbi etsin diyor. Allah onu ince hılas edecek. Ne de bu hadis. La ilahe illallah el azim el halim. La ilahe illallah Rabbul arşil azim. La ilahe illallah Rabbul semavati ve Rabbul ardı ve Rabbul arşil kerim. Diye fe asbahdu fe ileyhi. Ona gəldim, o həbsdədi. Xəbər verdim ki, belə bir gözəl yuxu görmüşəm. Gözəl yuxu bir müjdədir. Dedim ki, bunu dilindən düşürmə. Deyir ki, dilindən düşülmədi. Sonra da ortaya çıxdı ki, buna atılan iftiradır, deyir, azad edildi deyir. Yəni baxın deyir ki, İbnə Battal bu hadisələri şərh edərkən deyir ki, bu özdür edildi ki, həqiqətən də bu möhtəşəm bir hədisdir. Yəni həqiqətən haqqdır bu. Yəni görün burda Allahın ən əzəmətli adları ilə danış. Yəni bu nə olmuş bir hadisə. Hansı ki dünə, dünən də bir olmuş bir hadisəni danışmışdım. Nə idi o hadisə? E, bir nəfər xəstələnir, xərçəng xəstəsi ağır mərhələyə çatır. Deyirlər ki, artıq e, çox çətindir. Yunus peyğəmbərin duasına sarıldım deyir. Dilimdən düşürmədim. La ilaha illa anta subhanak inni kuntu min az-zallimin. Bir də bu duanı demişdim. Bu duanı sabah deyəcəm. Deyir bu iki duanı Yəni 2 həftədən çox dilimdən düşülmədim. Allah həm də olsun ki, tamamilə sağaldım. Çünki bu iki dua da peyğəmbərimizin, bu iki peyğəmbərimiz dedi, bu iki dua, biri Yunus peyğəmbərin duası. Baxın, hədis kitablarında biziz nə zaman gəlir? Dua lərc. Sıkıntı anında gəlir. Yəni sıxıntı anında oxunan duaların başına nə gəlir? Yunus peyğəmbərin duası. Bir də bu dua La ilahe illallah al-azim al-halim. La ilahe illallah rabbul arshil azim. La ilahe illallah rabbus samawati wa rabbul səmavati, varabbul ardi wa rabbul arshil kerim. Paylaşacağım inşallah Instagram'da. Dilinizdeki o duanı yaza bilmədik. Yəni öz dilimizdə də edə bilərik bunu. Ordadakı olduğu kimi də əzbərləyə bilərik. Yəni çox nədir? Möhtəşəm bir nədir? Duadır. Ona görə də yəni düşünün, eee bu duanı insan deyinsin görə dilindən düşürməsin. Gecə gündüz bunu ilə dilindən düşürmə. Bu zaman Allahın izni ilə bütün sıxıntılar nədir aradan qalxacaq. Həqiqətən də məndə olub ki, Allah həm də olsun ki, həyatımda yəni bunu istifadə etmişəm. Sıxıntı anında həqiqətən də birinci insanın kalbinə bir gözəl rahatlıq gəlir. Həqiqətən də. Allah təala çünki Avən el əzəmətlə adıyla, tauhidlə, əzim el halim adına yaxınlaşsa. Baxın bir nəfər deyir ki, e Çox dualar toxuna bilmədi. İnşallah. Deyir ki, bir nəfər deyir ki, özü həyatında təcrübə edib, deyir, çox bir, böyük bir sıxıntıya düşmüşdü. Yəni elə bir sıxıntı ki, dünya mənə de, dar gəldi, deyir. Özü təcrübəsindən danışır. E, məşhur məscid imamlarından birisidir. Bu gün dinlədim, yazdım onu dinləyəcəyimiz üçün. İbrət olsun. Dediğimiz zikirlərdir. Sadəcə belə olmuş hadisələr insan dinləyəndə daha çox e, zikirlərə qarşı həvəslə yanaşır. Deyir ki, 4 dənə bu zikri həyatınız boyu dilinizdən düşürməyin deyir. Deyək, elə bir çıxıntı gəlmishdi ki, başıma bəla, deməyəcəm nədir, qəm-kədər. Birinci deyir, peyğəmbərimizə salavat. Dilimdən düşürmədim deyir gün ərzində. Sonra ikinci, əstəfırlə zikri. Dilim bu zikirdən yaş olmuşdur deyir. Sonra üçüncü, la havla və la quwwata illə billah. Yəni deyərkən də ey Rəbbim, ehtiyacım var. 4-cü Yunus peyğəmbərin la ilaha illa anta subhanak inni kuntu min az-zalime. Bu 4 dənə zikri dilimdən düşülmədim. Allahın həmd olsun deyir, işlərimdir elə rahatlaşdır deyir, istəyimdən də daha yaxşı oldu. Ona görə peyğəmbərimizə salavat, istighfar zikri, la havla wala quvvata illa billah, la ilaha illa anta subhanak inni kuntu min az-zalimin əlavə ilə o 5-ci Mühtəşəm zikri ki, hansı ki İbn Battal rivayet elir ki, Əbu Bəkir Razi də yuxuda gördü Məhəmməd sallallahu əleyhi və səlləm-i tövsiyə edilən zikir ki, Lə iləhə illallah el-əzəm el-həlib. Lə iləhə illallah rəbbul arş el-əzəm. Lə iləhə illallah rəbbə səmawatə və rəbbul ardı və rəbbul arş el-kərim. Yəni bunlar ən mühtəşəm nədir? Zikirlərdir. Gəl insan nə etsin? Bunları gün ərzində dilindən düşürmə. Vaxtımız var. Hə, bir maraqlı məsələ toxunum. E, biz hər zaman deyirik ki, mələklərin duası, mələklərin duası. Mələklər mömin üçün dua edir? Bəli, dua edir. Və sadəcə bu şərəfə nail olmaq lazımdır. Düşünün, mələklər sənin üçün dua edir. Yəni sən ehtiyacın yoxdur deyim, ey mələklər, Allah mələklər mənə dua edin. Xeyr, bir əməllər var ki, sən onu edirsən, mələklər sənə dua edir. 1-ci bir mələk dua edir. Ondan başlayaq. Nədir o? Əgər dəs namazı yatırsansazsa buyurur Peyğəmbərimə səlsəlam kim dəstəmazlı yatarsa mələk ona deyir dua edər ki Allahım onu bağışla Allahım ona rəhmət elə. Deyir ki tərpənəndə yəni bu araşdırmalar göstərir ki insan bir gecədə 25 dəfədən çox tərpənir yatağında. O yan dönür, bu yan dönür. Yəni səhərə qədər mələk sənin üçün dua edir ki Allahım onu bağışla. Niyə? Deyir o pak yatdı. Baxın dəstəmaz yüngül bir ibadat, amma pak yatdığın üçün mələk sənin üçün dua edir çünki dəstəmaz yüngül bir ibadətdir. 2. Başqa bir insan üçün dua edərsənsə, bir mələk sənə dua edər. Nədir peyğəmbərimiz? Bir insan başqa bir qardaş üçün qeybən dua edərsə, mələk deyər ki, sənə də olsun. Dualarının qəbul olmasını istəyən başqalar üçün dua etsin. Nəyə görə üzünə deyil? Güzə dua edərkən bəzən insan səmimi olmaya bilər. Amma gecə namazında bir qonşuna, bir dostuna dua edirsənsə, deməli Allah üçün edirsən. Bu bir. Sonra gəlir çox mələklər dua edərlər. Sayı çoxdur. Nədir? Buyuru Peyğəmbərimiz sallallam bir insanın kim ziyarətə gedərsə, deməli ziyarətə gedərkən, xəstəyə ziyarətə gedərkən sən tək getmirsən. Mələklər sənlə bərabər gedir. O mələklər böyük bir təntənəli yürüş. Sən onları görmürsən. Onlar neynilə sənə dua edirlər. Buyuru Peyğəmbərimiz. Əgər bir insan axşam xəstəyə ziyarətə gedərsə, səhərə qədər 70 min mələk ona dua edər. Səhər gedərsə, axşama qədər 70 min mələk ona dua edər. Və de, o o getdiyi məqamda cəncən ki cənnətdə görüyür. Baxın düşünün nə demək idi. Bir 70 min insan bir yerə yığılsa, hamısı dua etsə kimi məsəl üçün deyək ki, Allahım e, vüsalın dualarını qəbul et, vüsala günahlarını bağışla. Am. Vüsal o halı unuda bilər yox, amma indi sən düşün ki, bütün vüsalın vüsal çəkdim, amma bütün mələklər sənə dua edirlər və 70 min mələk sənə dua edir. Onların da duası nədir? Mütləq qəbuldur. Düşünün, 70 min mələk sənə dua edirlər. Ən yəni, ona görə xəstə ziyarəti nədir? Rəhmətdir. Xəstə ziyarəti böyük bir gözəl əməldir. 70 min mələk. Düşün 70 min insan bir yerdə yığılsa, sənə dua etsə, sevincindən insan Dözə bilməz <laughs> ürəyi. Hə düşün ki, indi sənə 70 min mələk dua edir. E, mələklər hansı əməllə dua edirlə, səhvə davam edər inşallah. Bir də istixara namazına çatmadıq. İstixara namazını mütləq inşallah dinləyicilərimizlə sabah toxunacaq Allahın izni ilə e, dua edəy. Uca Allah dualarımızı qəbul etsin. Ya Hayy, Ya Qayyum, Ya Zal Jalal wal Ikram. Bir rahmetinə istəgiz, rəhmətinə sənə yalvarırıq. Allahım, səndən diləyirik. Şahid edirik sən Allahsan. Səndən başqa ibadətə haqq məbud yoxdur. Sən tək sən. Heç kəsə möhtac qalmayan, doğmayıb doğulmayan və tayı bənzər olmayan sən. Allahım sənə yalvarırıq. Həm sənədir. Səndən başqa ibadətlə haqq məbud yoxdur. Tək sən. Heç bir şərikin yoxdur. Əlməndən, ey göyləri yerləri yaradan, Ya Zəlgəläy vəlikram, Ya Hayy, Qayyum. Ey rəbbimiz. Bütün yaratılan sənə ehtiyacı vardır. Yaratdıqların sayı qədər sənə mübarək hamsənalər olsun. Sənin sonsuz salamın xeyr doan olsun peyğəmbərimizə, onun əhl-i beytinə. Ya Rəhman, Ya Rəhîm, Ya Gəffar, Ya Qərib, Ya Mücib. Sənə Adəm peyğəmbərin dua etdikmi, dua edirik. Biz özümüzə zülm etdik. Əgər bizi bağışlamasan, bizə mərhəmət etməsən, şübhəsiz ki, ziyanə düşənlərdən olaruq. Ya Saməd, Ya Cəbbar, bütün varlıqlar sənə boyun eğer. Sən əmr edən dil, əmövərənsən, sən məğlub deyil, qəlib olansan. Ya Cəbbar, sənin möhtaclığımızı görürsən, göz yaşları içərisə sənə dualar edirik. Dualarımızın qəbuluna məna olan bütün günahlarımızı bağışla. Sənə həmd olsun ey Rəbbimiz. Bizə gözəl nemətlər bəxş etmisən. Ey Rəbbimiz dualarımızı qəbul elə. Sıxıntılarımızı aradan qaldır. Ruzumuzu bol bərəkətlə ilə Bize neçinecə belə gözəl xeyirlər bəxş eylə, bizləri müvəffəq eylə, evladlarımızı salih qullardan eylə, yalvarıb Yunus peyğəmbərin duası ilə biz acizlər qapına gəldik. Səndən başqa ibadətlə haq məbud yoxdur. Sən paksan, nöqsandan uzaqsan, bizlər isə öz nəfsimizə zülm etmişik. Sən öz rəhmətinlə sıxıntılarımız aradan qalxır. Xəzinə sənin əlində olan hər bir xeyri səndən istəyir. Xəzinə sənin əlində olan hər şərtdən isə sənə sığınırıq. Ey Rəbbimiz Nəmətin dayanmasından, bəxş etdin sağlamatnın dəyişməsindən, qəfil intiqamından və bütünlüklə qəzəbindən sənə sığınırıq. Ya Rəzzaq, ruzumuzu bol bərəkətlə ilə, ya məndən, ya əzəl cəlal və ikram, sənə qarşı həmişə gözəl zəndə olmağı bizə nəsib elə. Sənə hər işimizdə təvəkkül etməyi bizə nəsib elə. Sənə dost doğru ümid edən bəndələrinə ilə sən bizim ata-anamıza səhli sualsız birbaşa cənnətə girməyə nəsib elə. Ya Hafiz, sən bizim qor övladlarımızı, ailəmizi, valideynlərimizi, bacı qardaşlarımızı, dünyasını dəyişən valideynlərimizə məkanlı cənnət eylə ey rəbbimiz. Sən bizim bu gözəl vətənimizi qoru, əminamanlığımız, müstəqilliyimiz daim olsun. Üç rəngli bayrağımız həmişə yüksəkliklə dalğalansın ey rəbbimiz. Sən bizim dövlətçiliyimizi qoru. Ey rəbbimiz, sən bizim düşmənlərimiz və havadarlarının məhfə ilə sən öz əzəmətli gücünü, qüdrətini düşmənlərimiz və havadarlar üzərinə bizə göstər. Ey rəbbimiz, sən bizim ordumuzu qoru, ordumuza hər zaman güc, qüvvət ver. Şəhid ərimizə qəni-qən rəhmət elə ey Rəbbimiz sən bizim rəhbərimiz İlham Əliyev cənablarını qoru işlərini məhvəq elə uzun ömürlər bəxş elə başını hər zaman uca elə ey Rəbbimiz sən bizim <coughs> ümumi liderimiz mərhum Heydər Əliyevə qəni-qən rəhmət elə ruhunu şad elə ey Rəbbimiz övladı olmayanlara xeyirli nəs xeyirli gözə övladlar nəsib elə subaylarımıza evlilik qapısını aç biz sənə güvəndik sənə iman gətirdik sən bəndələrini sevən və qoruyansan Hesab günü bizi yaxınlarımızı bütün məmlələri bağışla, hesabımız asan elə, bütün sıxıntılarımız aradan qaldır və bizdən razı qal və bizləri qoru, Ey Rəbbimiz, övladlarımızı səhalikullarından elə, övladlarımızın imanını, dinini, bütün dünya işlərini sənə əmanət edirik. Ən gözəl qoruyan sən sənsən, Ey Rəbbimiz, Ya Cərcərcəli və Əlikram, səndən mərhəmətinə layiq olan əməllər sahib olmağımızı, məğfirət qapılarının açılmasını, hər bir günahdan uzaq olmağı, hər bir xeyirha işdən pay eld etməyi, cənnətə nail olmağı və cəhənnəmə atılmağı ondan kurtuluşu diləyirik. Ey Rəbbimiz Biz səndən əbədi həyatın bütün gözəlliklərini istəyirik. Sənin nemətlərini saymağa baxçasaq sonuna gəlib çıxa bilmərik. Sən davamlı mülkün sahibisən. Ya malikül mulk. Sən istədiyinə mülk verir, istədiyinə alırsan, istədiyini ucaldır, istədiyini zərlədirsən. Bizləri ziyanı uğrayanlardan etmə. Ey sıxıntılarımızı, problemlərimizdən daha yaxşı bilən Rəbbimiz, səndən hər çətinin vəziyyətdə xeyirli bir çıxış ol istəyirik. Bizləri səbirli olan kəsdərdən elə, qədəmlərimizi sabit elə, aç rəhmət qapılarını üzümüzə. Ya erhamər-rəhim Amin. Sən bizə öbüradlarımızdan dünya və axirat xoşbəxterliyini əks etmə əiləbimiz. Sən bizi pis xəstəliklərdən qoru, qəlbimizə sevgi və nurunu ver. Bütün işlərimizi sonlu xeyrlə ilə əiləbimiz. Sənə dualar etdik. Dinlərcilərimizlə bərabər bu gözəl vətənimizdə əminamanlıq yurdumda əiləbimiz. Sənə həm də olsun bu gözəl vətənimizə görə, əminamanlığımıza görə əiləbimiz. Sən bizim dualarımızı qəbul elə, biz aciz qullarını bu Ramazan gecəsində sevindir. Amin, amin, amin.